eləyəcəyik. Qubad bəy, etiraz eləmirsinizsə, ilk növbədə ilə büdcədən başlayaq. 2020-ci ilin büdcəsindən nə yağır bu büdcədən, hansı sürprizlər var, hansı gözləntilər olmalıydı, olmadı, özünü doğrultmadı kimi suallar. Hər halda güman edirəm, bu Azərbaycan cəmiyyətini çox maraqlandırır. Çox təşəkkür edirəm, Qərmət bəy, məmnuniyyətlə büdcə ilə bağlı biz məlumatları bizim dinləyicilərlə bölüşməkdə maraqlıyıq. Çünki həqiqətən hər birimiz üçün büdcə məsələsi, ümumiyyətlə büdcədə nə baş verir, gələn il hansı gözləntilər var, hansı mesajlar var, hesab edirəm ki, əhəmiyyətli olmalıdır. Ona görə də mən elə dinləyiciləri də biraz da yaxından oturmağa dəvət edirəm. Çünki bilirsiniz ki, büdcədən danışanda rəqəmsiz danışmaq olmur. Təbii. Və o baxımdan da diqqətli olsunlar. Uşaqları da otaqdan çıxarsınlar və baxsınlar bizə. Və qələm dəftər götürsünlər. Bəli, eşitsinlər, qeydiyyat götürsünlər ki, nə baş verir bizim büdcədə və gələn il bizi nə gözləyir. Əslində, əgər biz 2020-ci ilin büdcəsini, bu büdcə özü xərclər hissəsi 27,9 milyard manatdır, gəlirlər hissəsi 24,2 milyard manatdır. Biz deyək ki, onun xərclər hissəsini 100 manat götürsək, hər 100 manatdan 21 manat 60 qəpiyi üç strukturlarına, 18 manat 20 qəpiyi tikintiyə. Eyni zamanda bu büdcənin 12 manat 10 qəpiyi sosial müdafiə, 11 manat 70 qəpiyi təhsilə və 7 manat 40 qəpiyi idarə etməyə, 6 manat 60 qəpiyi dövlət borclarına, 4 manat 40 qəpiyi də kənd təsərrüfatına, 5 manat 10 qəpiyi səhiyyəyə gedəcək. Elmə 70 qəpik hər 100 manatdan ayrılacaq. Yəni, bayaq dediklərimdə hər 100 manatdan nə qədər pay düşəcək o sektorları sadaladım. Eyni zamanda ekologiya, ətraf mühitin mühafizəsinə də hər 100 manatdan 1 manat ayrılacaq. Yəni, büdcəmiz belə bölüşdürülür. Elm ən aşağı yerdə, kimi, belə başa düşdüm. Göründüyü kimi, ən yüksəkdə duran güc strukturlarıdır, ən aşağıda duran elmdir. Əslində, ondan elə bir şey, büdcə nəyə xidmət edəcək və bu hakimiyyətin marağı hardadır, nəyə prioritet verir, nəyə önəm verir, o da görsənir və son hadisələrdə də biz bunu görürük ki, hakimiyyətin təbii ki, marağı repressiya maşınının maliyyə təminatını gücləndirməkdir və eyni zamanda büdcə vəsaitlərindən, büdcə deyək ki, resurslarından və əsasən də deyək ki, neft gəlirlərindən məhz hüquq mühafizə orqanlarının fəaliyyətini daha yaxşı modernləşdirmək üçün texnika, texnologiyalar, bizi dinləmək, bizi izləmək və digər məqsədlər üçün lazım olan avadanlıq almaq, bir də ki, onların sosial təminatını yaxşılaşdırmaqdır. Təbii ki, sosial təminatın yaxşılaşdırmasına bir etirazım yoxdur. Azərbaycanda hər bir vətəndaşın yaxşı yaşamaq haqqı var və o baxımdan da istənilən halda mən büdcədən əmək haqqına, o cümlədən sosial müdafiə və sosial təminata ayrılan vəsaitlərin hesab edirəm ki, hələ azdır və bu istiqamətdə hakimiyyət daha çox vəsaiti əməyin ödənilməsinə, uşaq puluna, pensiyaların artırılmasına, sosial müavinətlərin verilməsinə yönəltməlidir. Amma bu büdcənin əsasən, belə deyək ki, gəlirlərini neftdən daxil olmalar təşkil edəcək, belə deyək ki, hər 100 manatdan 56 manat 10 qəpiyini neft təşkil edəcək, neft daxil olmaları 43 manat 90 qəpiyini isə qeyri neft gəlirlər təşkil edəcək. Və Azərbaycan Dövlət Neft Şirkəti bu büdcəyə hər 100 manatdan 47 manat köçürəcək. Vergilər Nazirliyi 32 manat 60 qəpik və eyni zamanda Gömrük Komitəsi isə 16 manat 90 qəpik köçürəcək. Göründüyü kimi, əsas ağırlığı, əsas yükü qoyublar Azərbaycan Dövlət Neft Fondunun üzərinə və eyni zamanda bundan da əlavə, hələ bu hər 100 manatdan 47-dən əlavə də Azərbaycan Dövlət Neft Şirkətindən və bir də ki, Azərbaycan Beynəlxalq Əməliyyat Şirkətinin xətti ilə BİFİ-dən dövlət büdcəsinə vergilər şəklində daxil olmaları da var. Onu da nəzərə alanda belə demək olar ki, bütövlükdə büdcənin 60% qədərini neft gəlirləri təşkil edəcək. Yəni ki, hər 5 manatdan 3 manatını biz hələ ki, neftdən götürürük. Hər 5 dollardan da 3 dollarını neftdən götürürük. Büdcəmizi müqayisəli şəkildə təqdim eləsək, Azərbaycanda adam başına növbəti üçün proqnozlaşdırılan büdcə təxminən olacaq adam başına 1400 dollar, yeri gəlmişkən bu Qazaxıstanda 1666 dollardır, eyni zamanda Rusiyada 2000 dolların üzərindədir. Yəni mən adam başına müqayisəni ona görə aparıram ki, burada büdcənin deyək ki, miqyaslarını biz böyüklüyü ilə çaşdırmayaq bizi dinləyənləri və görək ki, adam başına ölkədə nə qədər vəsait yığılır. Amma nə gör Qazaxıstanda, nə Rusiyada dövlət büdcəsində bu qədər qeyri, deyək ki, bu qədər neft gəlirləri, resurs gəlirləri
toplanmır. Orada qeyri neft və qeyri resurs gəlirləri daha böyük üstünlüyü təşkil edir. Büdcənin bir neçə zəif bəndləri var. Hamısının üzərində dayanmaq istəmirəm, amma iki zəif bəndini qeyd eləmək istəyirəm. Bir elə bu neft gəlirləri ilə bağlı məsələdir. Əvvəla qeyd eləmək istəyirəm ki, adətən büdcəni iki hissəyə bölürlər. Daha doğrusu, üç hissəyə bölürlər. Və bunun bir hissəsi olur cari xərclər, o bir hissəsi əsaslı xərclər, üçüncü hissəsi isə dövlət borcuna xidmət xərcləri. Azərbaycan büdcəsində cari xərclər tövlükdə büdcənin 64,1%-ni təşkil edir və eyni zamanda 6,8%-ni dövlət borcuna xidmət xərcləri təşkil edir, yerdə qalanlar isə əsaslı xərclərdir. Və Azərbaycan büdcəsinin dayanıqlı olması üçün cari xərclər, yəni cari xərclər deyəndə bu idarə etmə xərcləridir, əmək haqqı xərcləridir, sosial müavinətlərdir, deyək ki, pensiya üçün transfer xərcləridir və əsasən belə deyək ki, ən vacib, ən öndə olan deyək ki, xərclərdir ki, bunu mütləq dövlət büdcəsindən maliyyələşdirməlidirlər. Ola bilər ki, tikinti layihələrini dayandırsınlar, ola bilər ki, deyək ki, müdafiəyə az vəsait ayırsınlar, amma bu xərcləri azaltmaq mümkün deyil və buna deyirlər ki, sekvester, yəni bunu kəsmək, qarşılamaq mümkün deyil. Əgər bu xərcləri nəzərə alsaq, bu xərclər tövlükdə 17,3 milyard manata yaxındır. Büdcəmiz o vaxtı dayanıqlı ola bilər ki, cari xərclərlə qeyri neft gəlirləri eyni səviyyədə olsun. Amma növbəti il üçün proqnozlaşdırılan büdcənin qeyri neft gəlirləri cari xərclərin cəmisi 61%-ni təşkil edəcək. Yəni, yerdə qalan 39%-ni yenə də biz neftdən götürmək məcburiyyətindəyik. Söhbət bütövlükdə büdcədən getmir, yalnız cari xərclərdən gedir. Və göründüyü kimi cari xərclərin bu qədər artmasının müqabilində qeyri neft gəlirləri çox az artır. Və bu deməkdir ki, cari xərclər növbəti ildə ümumiyyətlə bu 37,6% artıq proqnozlaşdırılıbdır, amma qeyri neft gəlirləri növbəti üçün cəmisi 12% artıq proqnozlaşdırılıbdır. Yəni, sabahları bir şey baş versə, deyək ki, neft birdən-birə yoxa çıxsa, qiymətlər ucuzlaşsa və bizim neft gəlirlərini dövlət büdcəsinə transfer etmək imkanımız olmasa, onda o deməkdir ki, növbətinin dövlət büdcəsini qeyri-neft sektorundan daxil olmalar hesabına, hətta cari xərclərin belə deyək ki, hər 3 manatından 2 manatını biz maliyyələşdirə biləcək, yenə 1 manatı kəsirdə qalacaq. Və bu, büdcənin dayanıqlı olması üçün, davamlı olması üçün, büdcədən əmək haqqların, sosial müavinətlərin verilməsi üçün ciddi təhlükə yaradır və böyük risklər yaradır və bu baxımdan hesab edirəm ki, növbətinin büdcəsi xarici şoklardan asılı vəziyyətdə olan bir büdcədir və bunun əsasında proqnozlaşdırılır. İkinci diqqəti çəkəcəyim məqam ondan ibarətdir ki, indiyə qədər son, bəlkə də 15 ilin məlumatları əsasında demək olar ki, Azərbaycan büdcəsində kəsir ümumdaxili məhsulun 3%-nin üzərində proqnozlaşdırılmayıbdır. Amma növbəti üçün kəsir ümumdaxili məhsulun 3,3% həcmində olacaq. Və növbəti üçün kəsir, deməli, Azərbaycan büdcəsində 1 milyard 790 milyon manat səviyyəsindədir. Yəni, bu qədər kəsiri biz indiyə qədər heç vaxt Azərbaycan büdcəsində görməmişik və nədən kəsir yaranır? Yenə də bayaqki səbəblərdən büdcəyə xərcləri artırıblar, amma lazım olan gəlirləri yığa bilmirlər. Və bir də ki, büdcənin düzgün planlaşdırılmamasından kəsir yaranır. Məsələn, bir neçə xərc maddəsini deyəcəm, özünüz görəsiniz ki, bu büdcə həm də nəyə xidmət eləyir. Bu xərc maddələri bu illə müqayisədə təqdim olunacaq. Məsələn, bu illəri Azərbaycan büdcəsindən qrantlar və ödənişlər üçün 68,7 milyon manat nəzərdə tutulub. Növbəti il üçün bunu qaldırıblar 409,4 milyon manata. Təsəvvür eləyirsiniz, 6 dəfədən çox büdcədən qrant veriləcək. Bu nə qrantın da əsas? Azərbaycan dövləti bu qrantları əsasən özünə yaxın qeyri-hökumət təşkilatları arasında paylaşdırır və eyni zamanda fondlara verir. Məsələn, deyək ki, Heydər Əliyev fonduna verir, eyni zamanda Leyla Əliyevanın rəhbəri elədiyi bir neçə qeyri-hökumət təşkilatları var ki, onlar bu qrantı ala bilirlər. Bu qrantı əsasən qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi fondu ilə, Gənclər Nazirliyi ilə və digər əlaqədar nazirliyi ilə, İqtisadiyyat Nazirliyi ilə, başqa belə Mədəniyyət Nazirliyi ilə, Ekologiya Nazirliyi ilə bunlar bölüşdürürlər və əsasən bu qrantlarda belə deyək ki, qeyri-şəffaf, hesabatsız şəkildə özlərinin həm siyasi təbliğatı üçün, həm də ki, müəyyən deyək ki, xarici ölkələrdə hətta deyərdim ki, multikulturalizm və yaxud da dini tolerantlıq məqsədi ilə bəli, xərclənilir. Məsələn, deyək ki, ola bilər ki, sabahları bu qrantlar hesabına hansısa bir kilsəni təmir eləsinlər və yaxud da hansısa bir erməni kilsəsi tapıb başqa birinə də baz versinlər. Yəni, belə məqsədlər üçün də bu qrantlardan istifadə olunur.
Və bu bir maddədir ki, ciddi şəkildə artıma məruz qalıb. İkinci bir maddəni də demək istəyirdim. Bu ilin dövlət büdcəsində, deməli, bütövlükdə götürəndə təxminən 70 milyon manat beynəlxalq təşkilatların, 75 milyon manat beynəlxalq təşkilatların, beynəlxalq tədbirlərin keçirilməsi və təmsilçilik xərcləri var. 12 yerə bölüblər. 65 milyon manat beynəlxalq tədbirlərin keçirilməsinə xərclənir. 10 milyon manat təmsilçilik xərclərinə. İndi bizim dinləyicilər başa düşməyəcək ki, təmsilçilik xərcləri nə idi və bu, deməli, Azərbaycanın xaricdə fəaliyyət göstərən diplomatik korpuslarına ayrılır ki, lobbiçilik fəaliyyətinə bunu xərcləsinlər, deyək ki, imkan verməsinlər ki, Konqresdə erməni soyqırımı qəbul olunsun və yaxud da Xocalı soyqırımı ilə bağlı iş görsünlər. Amma bu xərclər də necə maliyyələşdirilir, necə təyinat üzrə istifadə olunur, biz bunu da izləyirik. Təbii ki, bununla da bağlı məlumatlarımızı daim bölüşürük. Məsələ bundan ibarətdir ki, bu il üçün nəzərdə tutulan 75 milyonu gələn üçün qaldırıblar 231,5 milyona. Və bu 231,5 milyonun 221,5 milyon manatı istifadə olunacaq birbaşa, demək olar ki, beynəlxalq tədbirlərin keçirilməsinə, yerdə qalan 10 milyon manatı da təmsilçilik xərclərinə. İndi təsəvvür eləyin, bu qədər vəsait beynəlxalq tədbirlərin keçirilməsinə xərclənir, amma bu günlər uşaq pulunu ödəmək üçün pul tapırlar və deyirlər ki, büdcədə uşaq pulu üçün vəsait yoxdur. Büdcədə birdən-birə artırılan yalnız bu maddələr deyil, digər maddələr də var. Məsələn, deyək ki, ötən illə müqayisədə gələn il Azərbaycan büdcəsində Naxçıvan Muxtar Respublikasına ayrılan dotasiya hardasa 105 milyon manata qədər artacaq. Yəni ki, bu kifayət qədər böyük. Üzr istəyirəm, elə yer gəlmişəm, burada müdaxilə edeyim. Naxçıvanda bu iqtisadi inkişaf qeydə alınmır mı? Ki, orada ildən ilə dotasiya artırılır. Əslində, rəqəmlərdə iqtisadi inkişaf görsənir və iqtisadi artım görsənir, amma baş verənlər onu deməyə əsas verir ki, Naxçıvanda təbii ki, yığılan gəlirlər dövlət büdcəsinin xərclərinin indiki halda belə götürsək, heç 20%-ni belə ödəmir. Bu deməkdir ki, Naxçıvanda bu gəlirlərin yığılması və bütövlükdə götürəndə bu gəlirlərin dövlət büdcəsinə səfərbar olunması istiqamətində böyük problemlər var və digər bir tərəfdən Naxçıvan özü qapalı bir yerdir və bu büdcə vəsaitlərini orada son təyinatı üzərində qərar vermək hüququda birbaşa, demək olar ki, Naxçıvan Ali Məclisinə və onun sədrinə məxsusdur və onlar özləri bölüşdürdülər ki, hara nə qədər xərcləmək lazımdır və indiyə qədər də mən Naxçıvan büdcəsinin icrası ilə bağlı bir hesabata rast gəlməmişəm ki, həqiqətən ora gedən həmin məbləğ hardasa istifadə olunur. Naxçıvanda bilirsiniz də vəziyyət elədir ki, orada bütün şirkətlər demək olar ki, bir adamın nəzarətindədir və onun imkanları, onun nəzarətindən kənarda heç kəsin imkanı yoxdur ki, özü üçün biznes qursun, nəsə bir fəaliyyətlə məşğul olsun, hətta çayxana açsın, hansısa bir iş görsün. O baxımdan elə onların qazandığı gəlirlər də belə çıxır ki, dövlət Naxçıvanın büdcəsinə yönəldilmir. Hətta deyərdim ki, oradan dövlət büdcəsinə də ödəmələr həyata keçirilə bilər. Amma nəzərə almaq lazım ki, Naxçıvan özü kifayət qədər əhəmiyyətli sərhədlərə malikdir. O cümlədən Türkiyə ilə və İranla, sərhəd keçid məntəqələrində də Naxçıvanla onlar arasında böyük ticarət dövriyyəsi var. Xüsusilə də sərhədlərinin ticarət dövriyyəsi var və mən bildiyim qədər ən böyük korrupsiya da elə oradadır. Çünki həmin gömrük məntəqələrində ümumiyyətlə gətirilən mallara görə əldə edilən rüsumlar, əlavə dəyər vergisi belə çıxır ki, dövlət büdcəsinə səfərbər olunmur və yaxud da Naxçıvan Muxtar Respublikası büdcəsinə səfərbər olunmur. Ona görə də Naxçıvan Muxtar Respublikasına dotasiyaları ildən ilə artırırlar. Əvvəllər bunu izah edirdilər ki, Naxçıvanda infrastrukturun dəyişməsi ilə bağlı, amma hal-hazırda o vəsaitlər, mən deməzdim ki, birbaşa infrastruktura gedir və o vəsaitlər demək olar ki, həm də Naxçıvanda belə deyək ki, müəyyən məqsədlər üçün istifadə olunur. Çox təəssüflər olsun ki, o qapalıdır, o barədə danışmaq çox çətindir. Azərbaycan büdcəsində diqqəti çəkən məqamlardan biri də dotasiyaların artmasıdır və bunun birini, misal olaraq, Naxçıvanı dedik, amma bütövlükdə şirkətlərə dotasiyalar veriblər. O cümlədən deyək ki, metropoliten qapalı səhmdar cəmiyyətinə, düzdür, Bakı metropoliteni gələn bu illə müqayisədə 5 milyon manat az məbləğ alacaq, 40 milyon manat əldə edəcək. Amma ola bilər ki, bu da son nəticədə həmin o 5 milyon manatı Bakı metropolitenində gediş qiymətinin artırılması ilə kompensasiya eləsinlər. Və bundan əlavə digər şirkətlər var ki, yəni bu şirkətlər arasında biz Azərsuya da rast gələ bilərik, təmiz şəhərə də rast gələ bilərik. Eyni zamanda bu şirkətlər arasında Azər İstilik Təhsilatı da var və belə dövlət şirkətləri, o cümlədən Azər Poş var ki,
Azal da var, gələn il yenə də dövlət büdcəsindən dotasiya alacaq və dotasiyanın hesabına öz xərclərinin bir hissəsini ödəyəcək. Ən pis ondan ibarətdir ki, büdcə artıq hökumətin işi olubdur. Büdcədə parlamentin iştirakı çox belə deyərdim ki, kosmetik xarakteri daşıyır, epizodik xarakteri daşıyır. Bilirsiniz ki, artıq büdcəni birinci oxunuşda qəbul eləyib, baxmayaraq ciddi bir müzakirədən keçmədi bu büdcə və büdcədə qapalı xərclər çoxdur. Yenə də büdcənin belə deyək ki, elə yarısına qədər hara xərclənəcək, kim xərcləyəcək, nə qədər xərclənəcək bu barədə hətta parlamentdə oturan deputatların məlumatı olmadı və onlar bunu bilməyə-bilməyə yenə də büdcəyə səs verdilər və onu birinci oxunuşda qəbul elədilər. Və büdcədə əsasən qapalı olan xərc maddələri müdafiə xərcidir, hüquq mühafizə orqanlarının xərcidir, milli təhlükəsizlik xərcidir, investisiya xərcidir. İnvestisiya xərcinin indi adını qoyublar şəhər salma və tikinti xərcləri. Növbəti üçün 5 milyard, 4,9 milyard manat proqnozlaşdırılıbdır. Yeri gəlmişəm, bu il üçün 6,3 milyard manat idi, onu azaldıblar növbəti ildə. İstənilən halda qeyd eləmək istəyirəm ki, bu xərclər baxmayaraq ki, 5 milyard az pul deyil, amma qapalıdır. Yəni, o xərclər hətta layihələr üzrə bölüşdürülmüyüb ki, bilinsin ki, nə məqsədlə necə istifadə olunacaq. Onun xərclənməsi birbaşa prezidentə məxsusdur və prezident özü sərəncam verir ki, o investisiya büdcəsindən hara nə qədər və s. Burada investisiya daxili və xarici də ora daxildir, eləmi? Bilirsiniz, burada xarici kreditlər hesabına maliyyələşdirilən investisiya da var, o da büdcəyə daxildir. Yox, dövlətin nəticədə xaricə investisiya kimi yatıra biləcəyi Bəli, dövlət adından bütün dövlət adından bütün investisiyalar daxildir, o cümlədən büdcədən maliyyələşən. Eyni zamanda bu investisiyalardan əlavə büdcədə həm də xarici kreditlər hesabına gələcəkdə, yəni növbəti ildə maliyyələşdirən layihələr də var və bu xarici kreditlər də son nəticədə yenə büdcədən maliyyələşdirilir. Yəni demək istəyirəm ki, investisiya büdcəsi yalnız dövlət büdcəsindən ayrılan xərclərlə məhdudlaşmır, həm də dövlət büdcəsinin belə deyək ki, garantiyası ilə xaricdən alınmış kreditlər üzrə də investisiya büdcəsinə hər zaman deyərdim ki, bir 800 milyon manat ətrafında vəsait cəlb edilməsi gözlənilir. Ümumiyyətlə, növbəti üçün də dövlət büdcəsindən xarici borclara xidmət xərcləri kifayət qədər çoxdur. 6,8% təşkil edir bütün büdcədə, bu az məbləğ deyil. Dövlət büdcəsində regionların rolu görsənmir. Cəmisi 3,3% regionlardan belə deyək ki, gəlirlər yığılır geridə qalan. Demək olar ki, 96,7% mərkəzləşdirilmiş gəlirlərdir. Dövlət büdcəsindən eyni zamanda hələ də regionlara dotasiyalar davam edir. Düzdür, 39 region bu il dotasiya almayacaq, amma yerdə qalan regionlar yenə də dotasiya alacaqlar və bu da büdcənin zəif tərəflərindən biridir. Ümumiyyətlə, mən büdcənin iqtisadiyyatın maliyyə potensialı ilə adekvat hesab eləmirəm. Hesab edirəm ki, büdcəni daha yaxşı tərtib eləmək, daha ədalətli bölüşdürmək mümkün idi və bu baxımdan indiki büdcə həm də nəzərdə almaq lazımdır ki, gələn ildə bir özəlliyi ilə də fərqlənəcək ki, gələnləri səhiyyə xərcləri artırılıb, çünki gələn icbari tibbi sığorta tətbiq olunacaq və bu baxımdan da əlavə olaraq səhiyyə büdcəsinə 903 milyon manat vəsait nəzərdə tutulub. Amma səhiyyədə icbari tibbi sığortanın tətbiqinə əlaqədar olaraq gələn il Azərbaycan vətəndaşları təxminən 500 milyon manat əlavə bu büdcəyə belə deyək ki, tövbə verəcək. Yəni, icbari tibbi sığortada iştirak edənlər orada ödənişləri ilə hesablanmış məbləb 500 milyon manatdır. Növbəti ildə həm də Azərbaycan vətəndaşları əlavə olaraq aksizlərdən və əlavə dəyər vergisindən ödəmələr həyata keçirəcək. Bu deməkdir ki, növbəti ildə inflyasiya bu ildən yüksək olacaq və növbəti ildə inflyasiya yaradan səbəblərdən biri də elə dövlət büdcəsində xüsusilə də birbaşa olmayan, dolayı olan vergilərin artımıdır. O cümlədən əlavə dəyər vergisinin, aksizlərin, rüsumların artımı son nəticədə ixalda da ixal olunmuş malların qiymətinin bahalaşmasına gətirib çıxaracaq. Yəni, büdcəmizi belə yekunlaşdırar ki, büdcədən nefti gəlir, çünki yenə də orada əsas yük neft gəlirlərinin üzərinə düşür. Büdcə kifayət qədər korrupsiya potensialı var. Yenə də növbətinin büdcəsi talan olunacaq, mənimsənilinəcək. Çünki növbətinin büdcəsinin son təyinatını əsasən icra hakimiyyəti müəyyənləşdirəcək və burada da heç bir şəffaflıqdan və hesabatlıqdan söhbət gedə bilməz. Bir də növbətinin büdcəsi inflyasiya büdcəsi olacaq və bu büdcə həm vətəndaşlar üçün, həm də sahibkarlar üçün əlavə sanksiyalar,
cərmələr nəzərdə tutulur, əlavə ödənişlər nəzərdə tutulur. Yəni bu üç istiqamət əsasən büdcəni xarakterizə etmək üçün bundan ümumiləşdirməyə hesab edirəm ki, kifayət eləyərdi. Amma bir şey də əlavə edeyim ki, növbətinin büdcəsi həm də elə böhran büdcəsi olacaq. Çünki büdcə dayanıqlı tərtib olunmayıbdır. Büdcə xarici şoklardan, yəni dünya bazarında neftin qiymətindən asılı vəziyyətdə olacaq. Eyni zamanda daxildə qeyri-neft sektorunun inkişafından asılı vəziyyətdə olacaq. Qeyri-neft sektorundan daxil olmaların azalması son nəticədə hətta büdcədən gələn il əməkdarların pensiyaların vaxtı-vaxtında verilməsində problem yarada bilər. Yəni, belə problemlər olacaq. Yeri gəlmişkən, hüquq mühafizə orqanlarının saxlanma xərcləri ilə bağlı mən bir tanışım mənə dedi ki, polisdə işləyən bir nəfər maaşların artımı o qədər də hiss olunmur və hiss olunmayacaq. Amma hərbi, xüsusi avadanlığın alınmasına çox pul xərclənir kimi deyir. Çünki Azərbaycan Suriyadan və Misirdən sonra üçüncü ölkədir ki, o xüsusi təhsiz olunmuş polis avtobusları alınıb. Biri 190 min dollara. Mən istəyirəm, izləyicilər də bilsin ki, Xalq Cəbhəsinin sədri Əli Kəlinin döyüldüyü avtobusu 190 min dollara alıblar. Bilmirəm, o avtobusda başqa nələr var açığı və niyə o boyda pulu bir avtobusa vermək lazım idi. Baxmayaraq ki, hərbi belə hüquq mühafizə orqanlarının saxlanması üçün ayrılan büdcədən vəsait artıb, amma burada xüsusi texnikanın alınmasına hər halda belə görünür ki, daha çox diqqət ayrılacaq. Qubad bəy, bir həssas məsələ var. İlham Əliyev bu ilin əvvəlində, yanvar ayından sonra bir sürü sərəncamlar verdi. Həmin sərəncamlar sizcə əhalinin sosial durumuna necə təsir elədi? Müsbətmi, yoxsa dəyişdimi situasiyanı? Mən deməzdim ki, o sərəncamların əhalinin sosial durumuna əhəmiyyətli təsir olub. Əvvəla, vaxt baxımından mümkün deyil, çünki ən yaxşı halda minimum həqi sentyabr ayından artırılıbdır, ötən ay verilibdir. Minimum pensiya isə ötən ayda artırılıbdır, belə deyək ki, ötən aydan ödənilməyə başlayıbdır. Yəni, bu sərəncamların təsir etdiyi təbəqə əsasən aşağı əmək haqqı alanlardır ki, onların da əmək haqqlarında 10-15-20 manatlıq artımla vəziyyəti düzəltmək mümkün deyil. Ölkədə işsizlik səviyyəsi artıb, ölkədə yoxsulluq səviyyəsi artıb və qiymətlər artıb. Və bu üç faktor bu sərəncamların deyək ki, verə biləcəyi hər hansı bir əlavə dəyər varsa, onu tamamilə sıradan çıxarılıbdır. Əvvəla bu sərəncamların işsizlərə heç bir aidiyyəti yoxdur. Məsələn, ötən il oktyabr ayında Azərbaycanda rəsmi məşğulluq idarəsində qeydiyyatdan keçən işsizlərin sayı 34 min nəfər idi. Bu ilin oktyabr ayının birinə bu olubdur 74 min nəfər. Və ötən illə müqayisədə işsizlik səviyyəsi 213% artıbdır. Rəsmi olaraq məşğulluq idarələrində, qeydiyyatdan keçənlərdə, mən demirəm Azərbaycanda cəmi 74 min işsiz var. Hətta Beynəlxalq Əmək Təşkilatının metodikası ilə Azərbaycanda işsizləri hesablayanda, Azərbaycanda işsizlərin sayı hardasa 255 min nəfərə yaxındır. Amma Azərbaycanda işsizlərin sayı milyonlarlandır, mən bununla da razı deyiləm. Məsələ bundan ibarətdir ki, hətta bu rəsmi rəqəmlər də özünü göstərir ki, işsizlərin artım tempində çox əhəmiyyətli dəyişiklik var. Və yeri gəlmişdən qeyd edim ki, işsizlər bilirsiniz ki, bütün dünyada müavinat alır. Azərbaycanda isə 74 min işsizdən cəmi 603 nəfərə müavinat verirlər. Yerdə qalanlarına da müavinat verirlər. O da təxminən 603 nəfərə. Ölkədə 603 nəfər cəmi işsizə müavinat verilir. Bəli, bəli. 74 min rəsmi qeydiyyatdan keçib, onun 603-ünə müavinat verirlər. Onu niyə verirlər ki, da o 603-ünə? Onlara da 250 manat orta hesabla pul verirlər və digərlərinə ümumiyyətlə müavinat vermirlər. Mən bilmirəm bu işsizlik nəyə görə qeydiyyatdan keçməlidir ki, əgər müavinat almırsa kimin marağı olacaq gedib orada qeydiyyatdan keçsin? Təbii ki, işsiz üçün birinci növbədə onun sosial müdafiəsi təmin olunmalıdır və buna 74 minə ayda 250 manatdan müavinat vermək çox çətin bir iş deyil ki, özünüz bilirsiniz, işsizlik adı ilə geri gəlmişəm büdcədə bir xərc maddəsində artırıblar, məsələn, müvəqqəti işsizlik bölməsində bu il üçün nəzərdə tutulmuşdu. Təxminən belə deyim ki, 79 milyon manat. Növbəti il içində bunu artırıblar, deməli 160 milyon manata qədər. Və bu 160 milyon manat iki dəfə artım deməkdir. Sonra da bəlli oldu ki, Şəmsəddin Xanbabayev Xasmaz rayonunda 600 nəfər ki, məşğulluq üçün ayrılmış vəsaitin 520-sinin əmək haqqısını özü alırmış. Birisi də 520-si də
ayda 250 manatdan götürüləndə az pul eləmir, ayda 130 min manat pul eləyir. Hesab Bu edirsiniz. 600 üçün 520-si oldu, yoxsa bu başqa kateqoriyadır? Ki bu 600-ün bu həmin kateqoriyadan da, həmin vəsaitdəndir və bu indiki halda 250 manatda ola bilər ki, əvvəl olubdu 200 manat fərq eləmir. 200 manat eləyəndə 105 min manat eləyir. Ən azı ayda 100 min manat ilə bu işsizlərin hesabına əlavə vəsait qazanır. İşte özləri də deyirlər ki, iş yerləri açırıq. Məlum olur ki, pullar hara gedir. Və nəyi demək istəyirdim? Demək istəyirdim ki, işsizlik artım tempi yüksəkdir, yoxsulluğun artım tempi yüksəkdir. Nədən yoxsulluğun artım tempi yüksəkdir? Çünki Dünya Bankı da öz hesabatlarında Azərbaycan üzrə orta yoxsulluq göstəricini 24%, Bakıda 19%, regionlarda isə 30% göstərdi. Hətta elə regionlar var ki, Gəncə Qazax regionunda 33% hesablayıbdır. Özə bilirsiniz də Dünya Bankına daha çox bunlar inanırlar. Adətən biznesin asanlaşdırılması indeksindən stat gətirirlər. Düzdür, bu illəri ondan çox danışmırlar. Çünki bu illəri məsələ bundan ibarətdir ki, Azərbaycanın biznesin asanlaşdırılması indeksində mövqeyi pisləşibdir. Keçən üçün 25-ci yerdiydi, bu il 34-cü yerə düşübdü. Nəsə, yenə qayıdım bu digər bir qiymət məsələsinə. Qiymət istiqamətində də bahalaşma var. Sürədə monopol şirkətlər qiymətləri diktə eləyirlər və istehlak bazarında və ithal bazarında o qiymətlər sürətlə artır və demək olar ki, həmin o sosial paketlə bunların dediyi kimi verilən vəsaitləri ilə o qiymətlərin artımı yeyir. Və mən hesab eləmirəm ki, qiymətlərin artımı bundan sonra dayanacaq. Hesab eləm ki, əksinə bundan sonra da daha sürətlə davam edəcək və bilirsiniz, əvvəlki söhbətimizdə də mən bir koridor müəyyənləşdirmişdim ki, bu ilin oktyabr ayından gələn ilin may ayına qədər çox ciddi şəkildə əhalinin sosial vəziyyətində pisləşmə olacaq. Və artıq o pisləşmə başlayıbdır bir ay bundan əvvəl və bu davam edəcək gələn ilin may ayına qədər. Bu dövrdə həm qiymətlərin səviyyəsində artım gözlənilir, həm də bütövlükdə ölkə iqtisadiyyatında vəziyyət kifayət qədər gərgin olacaq. Əvvəla bu ilin büdcəsində nəyə görə gərgin olacaq? Çünki əsas xərcləmələr ilin son 3 ayındadır. Noyabr və dekabr ayının nəticələrini biz əldə edəndə bunu təqdim edəcəyik. Və eyni zamanda növbəti ilin də ilk 3 ayında ümumiyyətlə büdcəyə daxil olmaların azalacağı gözlənilir. Və bu baxımdan hesab edirəm ki, indən belə də qarşımızda olan noyabr ayını çıxsaq, 4 ay ciddi şəkildə əhalinin sosial vəziyyətində pisləşmənin davam edəcəyi dövr olacaq və bu dövrdə təbii ki, yaşam şərtləri daha da çətinləşəcək. Ona görə də Azərbaycanda bilirsiniz ki, indiki halda əhalinin bəzi hissəsi təbii ki, bu sosial paketdən onsuz da məhrumdur. Bəzilərinin hətta mən sizə deyim ki, məsələn, özünü məşğulluq proqramı çərçivəsində iki tərəfli neqativ proseslər gedir. Bir tərəfdən pul ayırırlar ki, keçsinlər təsərrüfat yaratsınlar və bunun üçün mal qara alsınlar və bunu sosial müfəttişlər qiymətləri şişirtməklə orada müəyyən qazanc əldə edirlər. Deyək ki, alış zamanı alıb həmin o mal qaranı təsərrüfat yaratmaq üçün evə, ailəyə verəndə. Sonra da ailə görür ki, onsuz da bu başdan əvvəl korrupsiyadır. O da sosial müfəttişlərlə üzrüşəndən sonra mal qaranı çıxarıb bazara satır. Ya onun əldə etdiyi vəsaiti xərcləyir, deyək ki, özünün müalicəsinə, ailəsinin səhiyyə xərclərinə, ya da ki, bu vəsaiti bir hissəsini borclarına verir, digər hissəsində qoyur cibinə, çıxır, gedir Rusiyaya, gedir Türkiyə. Yəni, bu da bunların sosial müdafiə proqramıdır və belə işləyir. Əvvəllər bunun bir monitoringi var idi, heç olmasa əlavə dəstəklər nəzərdə tutulurdu. İndi bu yeni şeylərin açılması kimi təqdim olunur ki, özünü məşğulluqdur. Yeri gəlmişkən hələ bu özünü məşğulluq və digər deyək ki, özünü fəaliyyətlə məşğul olanlar, fərdi sahibkarlar da gözlənilir ki, növbəti ildən tibbi sığortanın tətbiqi ilə əlaqədar olaraq hər ay 10 manat vəsait ödəsinlər və eyni zamanda məcburi əmlak sığortası ilə bağlı da Bakıda yaşayanlar ildə 50 manat, Sumqayıt, Gəncə və Naxçıvanda yaşayanlar 40 manat, digər rayonlarda yaşayanlar da 30 manat vəsait ödəyəcəklər. Yəni, bu baxımdan demək istəyirəm ki, növbəti il həm də büdcədən xərclər də artır, ona görə də növbəti il o qədər də asan olmayacaq və artıq ilin əvvəlində bu xərcləri ödəməlisən və ilin əvvəlindən bu xərclər vətəndaşların çeynində olacaq. Sahibkarlar üçün də asan olmayacaq, çünki sahibkarların vergi öhdəliklərini çoxaldıblar və mən bilirəm ki, bu əsasən öz təşəbbüsü ilə biznes quranların çətinliyə salacaq, çünki o monopol şirkətlər hansı ki, siyasi hakimiyyətə bağlıdır. Və bu şirkətlər onsuz da, məsələn, relax
istirahət mərkəzinin timsalında da gördü ki, dövlət büdcəsinə heç nə ödəmir. Halbuki qalsın Paşa Holding, nə bilim, Ata Holding, Gilan Holding, bunlar yəqin ki, dövlət büdcəsinə çox, mən deməzdim ki, heç nə ödəmir, amma çox kiçik məbləğlər öz qazanclarına müqayisədə çox az vergi ödəyirlər. Çox təəssüflər olsun ki, Azərbaycanda şirkətlərin vergi ödənişlərlə bağlı məlumatlar kommersiya sirrinə daxildir, qanun icazə vermir ki, bunu açıqlasınlar və bu da məqsədli şəkildədir. Çünki onu açıqlasalar, biz görərik ki, həqiqətən hər şirkətin nə qədər dövlət büdcəsinə töhfəsi olubdur. Məsələn, bizim əsas xərclərimiz Azərbaycanda demək olar ki, mobil operatorlaradır, hansı ki, bizi izləmək üçün siyasi hakimiyyətlə kifayət qədər yaxından əməkdaşlıq eləyirlər və o mobil operatorların nə qədər dövlət büdcəsinə vəsait ödəməsi, Azərselin, Baxselin bu gün də sual olaraq qalır. Mən ancaq onların adını çəkmək istəməzdim, amma bir tövbə demək istəyirəm ki, Azərbaycanda qanunlar da məhz ona yönəlibdir ki, belə informasiyalar qapalı saxlanılsın, ictimaiyyətin məlumatı olmasın. O baxımdan bəzən görürsən ki, siyasi ucuz belə deyək ki, təbliğatlardan istifadə edirlər və xalqa müraciət edirlər ki, məlumat verin ki, harada korrupsiya var. Xalq hansı əsaslarla məlumat verə biləcək? Korrupsiyonerləri onsuz da hamı tanıyır Azərbaycanda. Korrupsiyoner olmayan yüksək ranklı məmur yoxdur. Kimi hara qoyursansa, deputatından tutmuş, deyək ki, prokurorna kimi, hakiminə kimi, dövlət məmuruna kimi, hamısı korrupsiyayla məşğuldur. Amma o ki, qaldı belə məlumatlar, əsasında sən bilirsən ki, harada nə qədər oğurluq var. O məlumatları da açıqlamırsan, bu məlumatları salmışsan kommersiya sirrinə, dövlət sirrinə. Bu xalq hardan bilsin ki, bu deyək ki, layihəyə nə qədər pul ayrıldı, faktik olaraq nə qədər xərcləndi və bu deyək ki, yol çəkilişində, körpü tikintisində nə qədər vəsait mənimsənildi. Və bütün bu məlumatlar açıq olmalıdır ki, xalq da bu prosesdə ictimaiyyətin nümayəndəsi olaraq iştirak eləyə bilsin. Yeri gəlmişkən, bahalaşmadan danışdınız. Azər İstilik Təhcizat var bir açıq səhmdar cəmiyyəti. Onların da verdiyi, bu gün yaydığı bir açıqlamadan belə çıxır ki, bu qışqabağı istilik xərcləri də artırılacaq. Bu da qəribə bir sürprizdir Azərbaycanlılar üçün. Və də, Qubad bəy, bayaq bu məşğulluq məsələsi məni bir qədər açığı neynədi, provoka elədi. 74 min işsiz qeydə alınıb, 74 min. 603 nəfər cəmi müavinət alır. Qanunla necə tənzimlənir bu? Qanunla, yəni bu almayanlar neynəyə bilərlərmi? Məhkəməyə filana müraciət eləyə bilərlərmi? Təbii ki, müraciət eləyə bilərlər. Çünki işsizlik ona görə məşğulluq idarələrində qeydiyyata götürülür ki, işlər onların sosial müdafiəsini təmin eləsinlər. Və bu adamların həmin müavinəti almaq qanunla onların hüququdur. Sadəcə olaraq bura ayrılan vəsait tövbə götürəndə işsizliyin sığortası fondundan gedir. Yeri gəlmişkən, işsizliyin sığortası fondunun gəlirləri səhv eləmirəmsə 125 milyon manata yaxın proqnozlaşdırılıb növbəti ildə. 122,5 milyon manatdır nə qədərdirsə. Onun cəmisi 5 milyon manatı işsizlərin sığortasına gedir. Səhv eləyirsiniz. Cəmisi 5 milyon manatı işsizlərin sığortasına. İşsizliyin sığortası fondu adını qoyublar. Onun 5 milyon manatını işsizlərə müavinət üçün ayırıblar. Yerdə qalan vəsaitlər bir sara gedir. Həmin o sığorta fondunun məşğulluq idarələrinin saxlanmasına gedir. Təxminən 40 milyon manata yaxın vəsait ayırırlar. İşsizlərə 5 milyon manat verirlər. Onların bəlkə sənədi ilə, onların rəsmiyyəti ilə məşğul adamlar isə 40 milyon manat qazanır. O aparatın işçiləri, idarə etmə aparatının işçiləri. Yerdə qalan vəsaiti də özünün məşğulluq proqramına yönəldirlər. Yəni, bu qədər ədalətsiz yanaşma var. Təbii ki, işsizlər haqqıdır müavinət almaq. Bütün dünyada, ümumiyyətlə, işsizlikdən sığorta olunmaq üçün ilk növbədə ödəniş elə işsizliyə görə müavinətdir. Özü də işsizliyə görə müavinət 250 manat da olmalı deyil. Təbii ki, daha çox olmalıdır. Amma indiki halda cəmsi, yenə deyim ki, özü də ildən ilə azalır. Əvvəl daha çox adama işsizliyə görə müavinət verirdilər. Bu illəri cəmsi 603 nəfərə verirlər. Halbuki o işsizliyə görə müavinəti də işsizlərin sığortalanması fondu adı ilə yenə işləyənlərin əmək haqqısından alırlar. Bu dövlət büdcəsindən ödənişlər hesabına deyil. İşləyənlər gələn əmək haqqısından gəlir vergisi ödəyəcək, pensiyaya sığorta haqqı ödəyəcək, işsizliyə görə sığorta haqqı ödəyəcək, eyni zamanda tibbi sığortaya görə də sığorta haqqı ödəyəcək. Yəni gələnləri kifayət qədər əmək haqqından vəsait tutulması artacaq. Əlavə olaraq da əmək haqqı gəlirlərindən məcburi olaraq daşınmaz əmlakına görə də sığorta ödəyəcək, maşına görə, avtomobilə. Bəli, əlavə olaraq əmlak vergisi ayrıdır, əmlak vergisini də ödəyəcək.
Amma bu əmlak vergisi deyil. Bu daşınmaz əmlakın məcburi sığortasıdır. Əmlak vergisini ödəyir. Bundan əlavə də bələdiyyələr eyni zamanda kvartplata deyirik biz el arasında. Bələdiyyələr də gəlirlər ki, bəs bizə də vergi ödəməlisən. Bir əmlak vergisini dövlət ödəyirlər. Və bir də ki bələdiyyələr onlardan vəsait yığır. Yəni əslində yəni fiziki şəxslərin əmlak vergisi bələdiyyələrə getməlidir və bu kvartplat adı ilə yığılan bir puldur və jeklər bələdiyyələr yox, üzr istəyirəm, bunu jeklər yığırlar. Eyni zamanda bələdiyyə də vergi istəyir. Jeklər kvartplata yığır, bələdiyyələr əmlak vergisi yığır. Eyni zamanda daşınmaz əmlaka görə məcburi sığorta haqqı ödənilməlidir. İşsizliyə görə sığorta haqqı ödənilməlidir. Tibbi sığortaya görə sığorta haqqı ödənilməlidir. Üstəgəl də pensiyaya görə sığorta haqqı ödənilməlidir. Əlavə də gəlir vergisi ödəməlisən. Təsəvvür eləyin, görün nə qədər sən əmək haqqından əmək haqqı sən əla gəlməmiş, onu almamış, nə qədər sən öhdəliklərə maliksən ki, bunların ödəmək məcburiyyətindəsən. O ki, qaldı digər ödənişlər, təbii ki, mən onlara sadalamıram, xanmalı xidmətlərə görə hər bir vətəndaş heç bir gündə qoymurlar, bir saatdə qoymurlar ki, işıq pulu verilməmiş, işıq getsin, gəlib kəsirlər, qazı da, o cümlədən suyu da və başqa belə təminatları da. Gələndən ödənişlər dəhşətli dərəcədə çox olacaq. Mən bilmirəm, bu xüsusilə də işsiz və yoxsuzluq əhali bunun altından necə çıxacaq. Bunlar elə minimum əmək haqqını, minimum pensiyanı qaldırırıq deməklə bu problemlərin heç də həllinə yardım eləmədilər və mən hesab edirəm ki, bu yetərli deyil. Yenə əlavə vəsait ayrılmalı idi. Çox əhəmiyyətli vəsait mənbələrindən biri, istiqamətlərindən biri uşaq puludur. Təsdiq olsun ki, uşaq pulu ilə bağlı dünən, nazir bir açıqlama verdi. Bəli, açıqlama verdi ki, bu böyük məbləğ. Amma yalan da vardı orada, şişirtmə bir şeylər də vardı. Təbii ki, şişirtmədir. Çünki 2,7 milyon nəfər uşaqların sayını müəyyənləşdirirlər, 0-18 yaşında olanlar. Ola bilər ki, bəlkə tələbələr də daxil ediblər, 23 yaşına qədər olanları bəlkə onlar da nəzərdə tutub 2,7 milyon nəfər deyir. Amma əslində mən statistikaya baxmışdım 2018-ci ilin yekunlarına görə 2,5 milyondur. Bir ildə də 200 min uşaq dünyaya gəlmir, bir ildə növbəti üçün məsələn cəmisi 79 min uşağın doğulacağı gözlənilir və 79 min uşağın hərəsində də 200 manat bir dəfəlik yardım olacaq və bunun üçün də təxminən 16 milyon manat vəsait ayırıblar. Təsəvvür eləyin, 16 milyon manat bir dəfəlik yardım üçün uşağa verirlər, amma beynəlxalq tədbirlərin keçirilməsinə 221,5 milyon manat ayırırlar. Eyni zamanda qrantlar üçün 409,4 milyon manat ayırırlar. Həmin o beynəlxalq tədbirlərin keçirilməsi xərcini elə bu uşaq üçün bir dəfəlik müavinətin üzərinə gəlsələr. Orada üzr istəyirəm, bir yerli korrupsiya də var da, Qubad bəy. Çünki beynəlxalq tədbirlərdən ki, gəlir qonaqlar, dəvət edirlər dövlət hesabına Bakıya, Azərbaycana, onlar qalırlar bu holdinglərə məxsus olan otellərdə, o otellər də siyasi hakimiyyətin nümayəndələrinə aiddir. Yəni, pul dolayısıyla həmin o büdcədən o tədbirlərin keçirilməsi üçün ayrılan pulun əhəmiyyətli hissəsi gedir yenə o korrupsionerlərin ciblərinə. Tamamilə doğrudur. Yalnız mehmanxanalar vasitəsilə yox. Onların özlərinin lojistik şirkətləri var. Yəni ki, həm daşınma, həm qarşılama, həm yemək, həm də digər onlar üçün hədiyyə və bağlamalar. Hamısı öz şirkətlərin nəzarətindədir. 221,5 milyon manatın böyük bir hissəsi, həm də ki, onların bilet xərcləri, o da Azala yönəldilir. Və Azal da təbii ki, aliyyə məxsus olan bir şirkətdir. Hər tərəfdə oradan bəhrələnirlər. Bir tərəfdən deyək ki, şirkətlər işləyirlər, gəlir qazanırlar. Digər bir tərəfdən də büdcədən ayrılmış vəsaitlər hesabına özlərin siyasi təbliğatları ilə məşğul olurlar. Məsələn, hal-hazırda Azərbaycanda bu dini tolerantlıqla bağlı bir tədbir keçirilir və kifayət qədər ona vəsait ayrılır. Və gəlin ki, gələn üçün. Amma məsələ bundan ibarətdir ki, yenə də bu məsələyə biz qayıtdıq. Heç olmasa bu illəri büdcədə göstərilmişdir ki, Azərbaycanda hansı tədbirlər proqnozlaşdırılıbdır və nəyə görə həmin tədbirlər üçün 60-75 milyon manat, onun 65 milyon manatı da birbaşa beynəlxalq tədbirlərin keçirilməsinə gedir, vəsait ayrılır. Amma növbəti üçün hələ də mən məlumat tapa bilmədim ki, Azərbaycanda hansı tədbirlər proqnozlaşdırılıb ki, bu tədbirlərə 221,5 milyon manat vəsait nəzərdə tutulubdur. Yenə gəlin qayıdaq bizim bu uşaq pulu məsələsinə və uşaq pulu üçün mən düşünməzdim ki, bugün Azərbaycanda 3,3 milyard illik vəsait tələb olunur. Əslində, mən sizə deyim ki, 3,3 milyard illik vəsait Azərbaycan büdcəsi üçün də böyük məbləğ hesab oluna bilməz. Çünki Azərbaycan büdcəsini iqtisadiyyata, maliyyə imkanlarımıza adekvat şəkildə qursaq, 3,3 milyardı bəlkə biz Azərbaycan büdcəsinin 10%-nə indirə bilərik. Yəni, ən azı mən düşünürəm ki, çox qısa bir zamanda bu büdcəni
27 milyarddan 33 milyarda qaldırmaq mümkün idi. Belə bunun üçün xeyli mənbələr var və mən onu həm büdcənin özünün gəlirlərini artırmaqla, həm də büdcə xərclərini daha rasionallaşdırmaqla təqdim edə bilərəm, istənilən vaxtda bunu etməyə hazıram. Və uşaq pulu nədən çox vacibdir və əhəmiyyətlidir? Əvvəla devalvasiyadan sonra həqiqətən Azərbaycanda yaşam şərtləri çətinləşib və uşaqların bir çoxları heç məktəbə getmirlər. Regionlarda uşaqlar məktəbdən kənarlaşdırılır, gedirlər pambıq yığımına, gedirlər deyək ki, hansısa barama istehsalı ilə məşğuldurlar və yaxud da tütün məmulatlarının yetişdirilməsi ilə, eyni zamanda meyvəçilikdə, tərəvəzçilikdə, bostançılıqda işləyirlər. Ailələrinə kömək edirlər və mən demirəm ki, bu uşaqlar orada böyük pullar qazanırlar. Çünki ailəsi dolana bilmir, məcbur uşaq məktəbi bıraxsın, getsin ailəsinə kömək eləsin ki, orada pul qazansınlar. İndiki halda uşaqlar təhsildən yayınırlar. Səhiyyə sahəsində ciddi problemləri var, travmaları var. Boy artımı aşağı düşübdür, çəki azalması müşahidə olunur. Bunu rəsmi mövqədən təkzib eləsələr də beynəlxalq hesabatlar bunu təsdiq edirlər. Eyni zamanda bu günləri uşaqların təbii ki, sosial-iqtisadi tərəqqinin nəticələrinə çıxış imkanları çox aşağıdır. Məsələn, uşaqlar Azərbaycanda əksəriyyəti heç universitetə qəbul olunana qədər bilmir ki, kompüter nə deməkdir, onu necə açıb bağlamaq lazımdır. Ümumiyyətlə, uşaqlar bilmirlər ki, smart telefon, ağırlı telefon nədir, nədən ibarətdir, onun hansı funksiyaları var. Yəni, bu nədən irəli gəlir? Çünki uşaqların Azərbaycanda qida və geyim xərcləri, böyüklərin qida və geyim xərclərinə müqayisədə çox bahalıdır. Və Azərbaycanda uşaqların yaşayışının minimum dəyəri, hətta mən sizə deyim ki, bizim hesablamalar göstərir ki, əmək qabiliyyətli əhalinin yaşayışının minimum dəyərindən də yüksəkdir. İndi növbəti üçün uşaqların yaşayışının minimum dəyərini 170 manat müəyyənləşdiriblər. Bu deməkdir ki, əgər ailədə ailə 5 nəfərdən ibarətdirsə, deyək ki, ata, ana və eyni zamanda 2 dənə, 3 dənə də uşaq varsa, elə bu 3 uşağa görə 510 manat uşaqların yaşayışının minimum dəyəridir. Eyni zamanda ailədə əmək qabiliyyətli əhalinin də yaşayışının minimum dəyərinin bunun üzərinə gələndə bu 900 manatdan aşağı eləmir. Yəni Azərbaycanda orta aylıq əmək haqqı səviyyəsində təbii ki, hamı əmək haqqı almır. Orta aylıq əmək haqqı son rəqəmlərə görə səhvləmirəmsə 613 manat olubdur. Bu ilin yanvar-oktyabr aylarını biz yanvar-sentyabrı əvvəlki ilə müqayisə eləyəndə və ilin orta göstəricisini deyirəm. İndi prezident açıqlayıbdır ki, sentyabr ayında 723 manata qalxıbdır. Hətta olsun 723 manat. Nədən bu ortalıq əmək haqqı yüksəkdir? Çünki mədən sənayesində ortalıq əmək haqqından 5 dəfə yüksək əmək haqqı ödəyirlər. O cümlədən neft şirkətləri, qaz istehsalında. Eyni zamanda maliyyə, bank, sığorta şirkətlərində daha yüksək əmək haqqılar var. Amma Azərbaycanda əslində təhsil işçilərinin, səhiyyə işçilərinin ortalıq əmək haqqı demək olar ki, 200 manat, 300 manat. İndiki halda düzdür, indi minimum əmək haqqı 250 manat olandan sonra ola bilər ki, 300 manatın üzərindədir. Amma 300 manatla biz müqayisə elədiyimiz 900 manat arasında 3 dəfə fərq var. Ona görə də hesab edirəm ki, bu çox vacibdir ki, biz uşaqların sosial qayğısını büdcə vəsaitləri hesabına həyata keçirək və uşaqları biz eyni zamanda müəyyən qruplara bölüb ayrı-ayrı məbləqlərlə o pulu ödəyə bilərik. Çünki 0-6 yaşla, 6-10 yaş, 10-14 yaş, 14-18 yaş qruplarının xərcləri eyni deyil. Ona görə ucdan tutma deyək ki, hamıya 100 manat verək və gətirib bunu 3,3 milyarda çatdıraq, bu da düzgün yanaşma deyil. Eyni zamanda mən hesab edirəm ki, məsələn, Rövnək Abdullayevin 2,5 milyon manatlıq saat gəzdirən oğluna götürüb 100 manat uşaq pulu verməyəcəklər ki. Və bu uşaq pulu təbii ki, o adamlara verilməlidir ki, o adamların buna ehtiyacı var və bu az təminatlı təbəqələrdən ibarətdir. Və o baxımdan da bu hesablama düzgün deyil, sadəcə olaraq bu hesablama hökumətli məsuliyyətdən kənarda qoymaqdır. Və eyni zamanda etiraf eləməkdir ki, həqiqətən biz acizik və bu günləri Azərbaycanda uşaqların sosial qayğısını çəkmək üçün bizim yetərincə vəsaitimiz yoxdur. Ona görə ki, ölkədə korrupsiya var, ona görə ki, şişirdilmiş layihələr var. Ona görə ki, ölkədə monopoliya var və o şirkətlər də deyək ki, ayrı-ayrı yüksək rantlı məmurların nəzarətindədir, hakim ailənin nəzarətindədir, oradan da dövlət büdcəsinə qəpik quruş daxil olur və büdcədə pul yoxdur. Və bu baxımdan hesab edirəm ki, bu düzgün yanaşma ola bilməz. Digər bir tərəfdən son illərin statistikası göstərir ki, Azərbaycanda uşaqların artım tempi aşağı düşübdür. Yəni ki, əvvəllər deyək ki, 100 minin üzərində uşaq doğulurdu. İndi ən yaxşı halda deyək ki, il ərzində 80 min uşaq doğulur.
və getdikcə bu rəqəm azalır və uşaqların artım tempinin aşağı düşməsi bir neçə ildən sonra Azərbaycanda ümumiyyətlə əhalinin artım tempinin dayanmasına gətirib çıxaracaq və eyni zamanda cəmiyyətdə qocalığa gətirib çıxaracaq. Yəni ki, daha çox belə deyək ki, yaş qrupları orta yaşdan yuxarı olanlardan ibarət olacaq. Düzdür, onu da elə bir vəziyyətə gətiriblər ki, pensiya yaşını da artıra-artıra gedirlər. Yeri gəlmişkən, minimum əyəqinin artımı son nəticədə həm də pensiya çıxmaq imkanlarını çətinləşdirirdi. Minimum əyəqi 250 manata qalxandan sonra artıq pensiya çıxmaq üçün ya 25 il iş stajın olmalıdır, ya da ki 25.800 manat sənin sığorta haqqın yığılmalıdır. Və bu deməkdir ki, böyük əksəriyyət pensiya çıxa bilməyəcək. Onlar gözləməlidir ki, onların 67 yaşı olsun, 65 də yox, kişilər gözləməlidir ki, 67 yaşı olsun, qocalıq onlara qocalıq müavinəti verilsin. Qocalıq müavinəti də 130 manatdır. Yəni, ölkədə durum bundan ibarətdir. Bu qədər ölkədə çətin bir vəziyyətdə bunlar uşaqlara, hətta belə deyim ki, vəsait ödəməkdən də imtina edirlər və demək olar ki, açıq şəkildə, qırmızıca deyirlər ki, biz bu pulu ödəməyəcəyik, bu pulu ödəmək imkanlarına malik deyirlər. Özdə deyirlər ki, yalnız gələn üçün yox, deyirlər ki, yaxın 5 il üçün, 10 il üçün biz pulu ödəməyəcəyik. Yəni, bu hakimiyyət əvvəlcədən mesaj verir ki, mən hakimiyyətdə qalsam, sən gözü yığ, belə pulları görməyəsən. Və Azərbaycan cəmiyyəti də təbii ki, bu mesajı almalıdır və bilməlidir ki, həqiqətən bu hakimiyyətin heç də marağı bugün uşaqların azad, demokratik və eyni zamanda firavan, sosial baxımdan təminatlı, təhsilli, sağlam böyüməsi deyil. Bugün onların əsas marağı ondan ibarətdir ki, qrantlar adı ilə, beynəlxalq tədbirlərin keçirilməsi adı ilə və eyni zamanda müvəqqəti iş yerlərinin açılması adı ilə büdcədən vəsaitlərə uğramaq, investisiya layihələrini şişirtmək və oradakı pulları talamaq və digər istiqamətlərdə də yeni korrupsiyanı inkişaf elətdirməkdən ibarətdir. Güc strukturlarını əlavə vəsait ayırıb, onları xalqın üzərinə göndərib xalqı döydürmək və eyni zamanda işgəncələri həbsxanalarda artırmaq. Yəni, bütün bu sistem, bu rejim bunun üzərində qurulub. Hədəflər də bundan ibarətdir. Bu, açıq şəkildə artıq büdcədən də görsənir. Azərbaycandakı mövcud iqtisadi vəziyyətdən də görsənir. Yeri gəlmişkən, növbəti illər üçün, hətta yaxın 5 ildə, əgər bu hakimiyyət bu iqtisadiyyatı idarə edərsə, yaxın 5 ildə Azərbaycanda iqtisadi artım 2,9%-in altında olacaq. Hətta biz 3% artım belə əldə edə bilməyəcək. Yəni ki, mən növbəti ildə demirəm, növbəti ildə ümumiyyətlə iqtisadi artım 2,4% proqnozlaşdırılıbdır. Baxmayaraq, İqtisadiyyat Nazirliyi bunu 3% elan eləyibdir, amma The Economist və Avropa Yenidən Qurma və İnkişaf Bankı Azərbaycanda növbəti üçün 2,4% müəyyənləşdiribdir və mənim hətta hesablamalarım göstərir ki, 2,4%-i əldə eləmək də mümkün olmayacaq. Bu deməkdir ki, Azərbaycanda iqtisadiyyat da tısbağa sürəti ilə böyüyəcək. Yəni ki, burada iqtisadiyyatın böyüməsindən də nəsə bir fayda əldə etmək, gözləməyə dəymir. Əslində, mən sizə deyim ki, iqtisadi artımdan onsuz da belə avtoritar rejimlərdən çox pay götürənlər ilə hakimiyyətdə təmsil olunanlardır. Onsuz da iqtisadi artım böyüyəndə də Azərbaycan xalqı ondan böyük faydalar əldə eləməyibdir. Vaxt olub ki, Azərbaycanda 34,5% iqtisadi artım olub və bunun xalqa heç bir adiyyatı olmayıbdır. Sadəcə olaraq yenə də o korrupsiyan illər daha da şişiblər, böyüyüblər. Mən sizə deyim ki, əgər indi bu istiqamətdə mən araşdırmaları davam edirəm. Azərbaycanda bir neçə oliqarx var ki, onların biz kapitallarını toplasaq, hələ hakim ailəni kənara qoyuram. Hakim ailə ayrı bir mövzudur. Onların kapitallarını toplasaq, onların kapitalları yəqin ki, Azərbaycanın büdcəsindən ən azı bir iki dəfə, üç dəfə çox olar. Və bu günləri həqiqətən onların mülkləri, onların əmlakı, onların kapitalları Azərbaycanda artıq milyardlarla ölçülür. Və belələrinin sayı yalnız o siyasi hakimiyyətdə yüksək vəzifə tutanlardan ibarət deyil. Hətta icra başçıları var ki, bu günləri onların kapitallarını, əmlakını, mülkünü bazar qiymətindən dəyərləndirsən, 1 milyardı keçər. Yəni, bu qədər Azərbaycanda korrupsiyanın, rüşvətin əsasında dövlət büdcəsindən vəsaitlər uğurlanıbdır, nefkərlərindən vəsaitlər uğurlanıbdır və ayrı-ayrı adamların deyək ki, şəxsi kapitalına çevrilibdir. Və bu adamların ailənin də kapitalının üzərinə gəlsək, yəqin ki, bu adamların ümumi daxili məhsulu ölkənin ümumi daxili məhsulundan çox olacaq. Hələ söhbət Azərbaycanda olanlardan gedir, mən kənara çıxartdıqlarını demirəm. Məsələn, deyirlər ki, Azərbaycana 270 milyard dollar sərmayə qoyulubdur. Bunun haradasa 150 milyard dolları xarici sərmayələrdir. Və mən inanmıram o xarici sərmayələrin hamısı Azərbaycana gəlibdir. Onun bəziləri rəqəmlərdir, sənədlərdir. Düzdür, neft sektoruna gələnləri inkar eləmək mümkün deyil. Çünki onu BP gətirib, Amoka gətirib, Statoil qoyubdur.
Amma o qeyri neft sektoruna gələnlər var. Onlar rəqəmlərdir. Onlar sadəcə olaraq rəqəmdə, sənəddə rəsmiləşdirilir ki, Azərbaycan o qədər pul gətirilib. Və sonradan bilirsiniz də, həmin o pul gətirənlərin haqqı var ki, o pulu investisiyanın deməli, geri qaytarılması adı ilə ölkədən çıxartsınlar. Sadəcə olaraq onlar onu rəsmiləşdiriblər, amma Azərbaycana nə qədər kapital çıxarıb və xaricdə offshore zonalarda yerləşdiriblər. Yəni, o baxımdan 270 milyard dollardan söhbət gedir bu günləri son 15 ildə Azərbaycan iqtisadiyyatına. Belə bir dələl uzluqda tətbiq olunub, belə çıxışı geniş. Tamamilə, yəni ki, bunun üçün kifayət qədər əsaslar var, özləri şirkətlər yaradıblar xaricdə, o şirkətlər adı ilə Azərbaycana sərmayə qoyulub, əslində bu sənədlərdə rəsmiləşdirilibdir, banklar öz əllərindədir, öz banklarıdır. Orada bu, onsuz da əksəriyyəti banklarda hesablaşmalardan, transferlərdən keçmir, nağdı hesablaşmalar, nağdı vəsaitlər hesabınadır, amma istənilən halda demək istəyirəm ki, bu da bir yoldur ki, ölkədən kapitalı çıxartmaq, ölkədən kapitalı çıxartmaq bu gün də davam edir. Bu gün də Azərbaycandan xaricə böyük miqdarda vəsait daşınır. Bilmirəm, siz eşitmişdiniz yoxsa yox, heç mən də eşitməmişdim açığı. Bu, siz az əvvəl uşaqların, gənclərin çəkisi ilə bağlı bir, boyu ilə çəkisi ilə bağlı bir məsələyə toxundunuz. Bir nəfər mənə yazıb ki, hərbi komissarlıqlarda uşağın çəkisi az olursa, uyğun olaraq, ona deyir, məsələn, görürlər, azdır, bir litr ya yarım litr nə qədər orada şeydir, Coca-Cola içirdib, təzədən çıxardırlar tərəziyə, çəkirlər, görürlər, düzdür ki, gelir. Belə bir... Ya, onun o vaxt eləyə bilərlər ki, o çəki fərqi deyək ki, yarım kilo, bir kilo olsun. Yəni o qədər... Fərq 5 kilo olanda buna lazımdır ki, heç olmasa 5 litr koladan sudan içsin. Yəni, əslində mən sizə deyim ki, onu heç içirtməyə də ehtiyac yoxdur. Elə 8 az olanları da göndərirlər. O qədər mən əskərlər görmüşəm ki, əlinə paltar geyinir, paltarın içərisində itir, batır. Yəni, Azərbaycan əskəri təbii ki, güclü olmalıdır, sağlam olmalıdır, eyni zamanda təminatlı olmalıdır, ailəsindən arxain olmalıdır ki, o geçsin o erməni dəki düşməni ilə qarşı-qarşıya dayansın və ölkənin sərhədlərini qorusun. Amma bu günləri onu düşünmürlər ki, bu günləri təbii ki, əsas məqsəd ondan ibarətdir ki, istənilən halda bu pulları nə qədər yığılırdı bir büdcə ilində onu özlərinin marağı olan layihələrə, proqramlara xərcləsinlər və harada korrupsiya var ona yönəlsinlər və hardan oradan öz bizneslərinə də vəsait köçürmək mümkündürsə, maksimum şəkildə onu köçürüb oradan da faydalanırlar. Yəni iki tərəfli qazanırlar da. Bir tərəfdən deyək ki, investisiya büdcəsindən sifarişi verirlər. Digər bir tərəfdən deyirlər ki, bu sifarişi apar bu şirkətlə həyata keçir. Sifarişi verəndə də oradan atqat alırlar. O şirkət o işi görəndə də oradan atqat alırlar. Və ortalıqda da real iqtisadiyyata gedən məbləğ çox düzü bir məbləğ olur. Və bu real iqtisadiyyata məbləğ az getdikcə iqtisadi artım da aşağı düşür də. Və ona görə də biz sürünə-sürünə gedirik. İndi təzə bunlar başlayıblar ki, yeni baş nazir əsas vəzifə kimi ölkədə iqtisadi artımın sürətləndirilməsini hədəf götürüb, amma yeni baş nazir də hər halda bilmirəm, bir ay keçibdir. Ortalığa bir nəticə qoymayıb, bəlkə də qoyubdur, xəbərimiz yoxdur. Çünki danışmır eləmir o da ilə. Əvvəlki kimi sakit durub, müdrikcəsinə susur. Baş nazirlər gərək danışmasın. Qubad bəy, uşaq pulu ilə bağlı bir məsələyə də toxunun. Mən bir qədər əvvəl bu yayın proqramdan əvvəl bir nəfərlə danışırdım bu məsələ ilə bağlı. Belə bir ehtimal da doğrudur mu ki, əgər uşaq pulu versələr, dövriyyəyə əlavə pul kütləsi girir, bu inflyasiya yaradır, ona uyğun təqaüdlər və digər müavinətlər də artmalıdır. Ona görə də heç bəri başdan bu uşaq pulunu vermirlər kimi bir versiya doğrudur mu? Doğrula bilər mi bu? Əslində, müəyyən iqtisadi əsasları var, amma bu məcmu tələbi və təklifi necə tənzimləməkdən asılıdır. Əgər söhbət bunun düzgün tənzimləməsindən gedirsə, ciddi inflyasiya mənbəyinə çevrilə bilməz. Məsələn, bunlar ibarətdir ki, uşaq puluna verilən vəsaitlər əsasən istehlaka gedəcək və adamlar bu dəqiqə ən çox xərclədiyi vəsait ərzaqdır və deyərdim ki, biraz da qeyri-ərzaq məhsullarıdır və o uşaqların təsiri üçün, sağlamlığı üçün əhəmiyyətli mənbəyə çevrilməyəcək. Amma onu elə biz formalaşdıra bilərik ki, deyək ki, uşaq pulu həm də təyinatı üzrə bölüşdürülə bilər ki, onun hansı hissəsi təhsilə gedər, səhiyyə gedər və yəni onu tənzimləmək çətin deyil və mən hesab eləmirəm ki, bu ciddi şəkildə inflyasiya yaradan mənbəyə çevrilə bilər. Azərbaycanda inflyasiyanın əsas səbəbi inhisarçılıqdır. Mən sizə deyim ki, inhisarçılıq aradan qaldırılsa Azərbaycanın qiymətlərin səviyyəsində kifayət qədər ucuzlaşmanı müşahidə eləmək mümkündür. Yəni, bu inhisarçı şirkətlərdir ki, ölkəyə gətirdiyi malların qiymətini diktə edirlər və eyni zamanda ölkə daxilində istehsal elədiyi məhsulların qiymətini də diktə edirlər. Məsələn, sement zavodu
inzibati mövqedədir, istədiyi qiymətə sementi sata bilir və heç bir alternativ istehsal müəssisəsi də yoxdur. Bazarda 2 dənə, səhv eləmirəmsə, belə zavod var və onlar da bazarı öz aralarında bölüşdürüblər. Yəni, bunların inzibatçılığını aradan qaldırsan, ölkəyə sement gətirilməsinə imkan versən, məsələn, bir misal üçün deyirəm, və o monopoliyanın aradan qaldırılması son nəticədə qiymətlərin kifayət qədər ucuzlaşmasına gətirib çıxara bilər. Necə ki, məsələn, Azərbaycanda yeganə monopoliya olmayan sahə birisi Saradır. Taksi xidməti. Yəni, taksi qiymətlər çox ucuzdur. Çünki orada monopoliya yoxdur. Yəqin eləyərlər orada da. Müştəri yığmaq üçün öz demək, xidmətlərini biraz təkmilləşdirsinlər, həm də qiymətlər aşağı salsınlar. Amma əvvəllər vardı, bir ara tətbiq eləməyə çalışdılar orada, məsələn, monopoliya. Görünür, bacarmadılar. Həm də ki, fikirləşirlər ki, indi cəmaatın başqa işi yoxdur, heç olmasa başını bundan girəliyir də. Bu baxımdan mani olmurlar da, indi bir balaca da olsa bir yer imkan verməlidirlər ki, insanlar da orada heç olmasa gününü boş geçirməsin də, evində oturmasın, çıxsın küçəyə, müştəri gözləsin. Və söhbətimizin siyasi blokuna keçmək istəyirəm, Qubad bəy. Siz əlbəttə bir siyasi təşkilatın liderisiniz, həm də yalnız belə deyək, iqtisadçı alim deyilsiniz. Ölkənin siyasi həyatında da fəal iştirak edən bir təşkilatın liderisiniz. ADR hərəkatı da 19 noyabr, səhv eləmirəmsə, bir aksiya elan etdi. Bu zamana qədər də bəzi belə kütləvi aksiyalar və yaxud kütləvi aksiya cəhdləri oldu. Sizcə bunlar nə qədər davamlı olacaq, bunu necə proqnozlaşdırırsınız? Hökuməti nəhayət sərbəst toplaşma azadlıqlarını təmin etməyə məcbur etmək mümkün olacaqmı? Belə bir perspektivi görürsünüzmü? Valla, qeyd edim ki, bizim aksiya ayın 19-unda saat 15-də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında təşkil olunacaq və bu aksiyanın əsas şüarları uşaq pulunun bərpası, pensiya yaşının aşağı salınması, pensiya və sosial müavinətlərin artırılmasıdır və biz hesab edirik ki, bu nəyə görə indi vacibdir, çünki hal-hazırda büdcə müzakirələri gedir, parlament hələ büdcəni qəbul eləməyibdir, o birinci oxunuşda bilirsiniz ki, büdcənin qəbulu deməkdir, hələ bundan sonra iki oxunuşda da büdcə müzakirəyə çıxarılacaq və bu baxımdan hesab edirəm ki, büdcədə dəyişiklər imkanları qalır və bu istiqamətdə də məsul olan aidiyyəti dövlət orqanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri olsa da olduğuna görə biz elə onu da götürmüşük. Yeri gəlmişkən həm də bu seçim ona görə yalnız büdcə məsələləri ilə, sosial məsələlərlə bağlı deyil, həm də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi elə bir yerdə yerləşir ki, onun qarşısında piket keçirmək üçün müəyyən bir meydanı da var. Bilirsiniz ki, ana heykəlinin qarşısı heç də hansısa bir nəqliyyat vasitələrinin hərəkətinə mane olmağa imkan vermir və bütün bunlarla yanaşı, həm də nəzər almaq lazımdır ki, ayın 15-dən 20-sinə kimi Azərbaycanda məktəblərdə tətildir və hesab edirəm ki, Bakı Şəhər İcra Hakimiyyəti də bu təhsil prosesi pozulacaq deyə bu müraciəti mənfi cavablandıra bilməz və indiyə qədər də hələ bizim müraciətimizə yeri gəlmişsən deyim ki, cavab verilməyibdir. Baxmayaraq ki, biz qanuna müvafiq şəkildə onu 5-3 gündən əvvəl Bakı Şəhər İcra Hakimiyyətinə təqdim edib və qeydiyyatdan keçirmişik. Mən isə verirəm ki, bu həm də hakimiyyətə lazımdır ki, bilsin ki, həqiqətən nə dərəcədə bu arzudur, yoxsa bu gerçək bir reallıqdır və bu bir ehtiyacdır. Və mən isə verirəm ki, bugün Azərbaycanda demək olar ki, uşaqlıq məsələsi zərurətə çevrilibdir, ehtiyacdan irəli gəlir və bu kimisə arzusu, kimisə deyək ki, istəyinlə bağlı deyil. Böyük əksəriyyət hesab edir ki, buna ehtiyac var və bu baxımdan da Azərbaycanda həm iqtisadi, həm siyasi, həm belə strateji baxımdan əsaslandırmaq mümkündür ki, Azərbaycan mütləq uşaq pulunu verməlidir və başqa ölkələrdə də biz bunu müşahidə edirik. Biz hesab edirik ki, bu istiqamətdə bizim Azərbaycan Demokratik Rifah Hərəkatı olaraq əvvəl götürdüyümüz strategiya uyğun olaraq piketlərimiz davam edəcək, yəni bu birinci və sonuncu piket olmayacaq. Bundan sonra da biz aidiyyatlı dövlət orqanlarının qarşısında piketlərin təşkili üçün müraciət edəcəyik və hesab edirəm ki, bütövlükdə götürəndə bu həm də Azərbaycanda sürədə nəzərə alsaq ki, problem yalnız uşaq pulu ilə, pensiya ilə bağlı deyil, problemlər çoxdur və bu hər bir problemin arxasında duran müəyyən deyək ki, dövlət orqanları var və bu dövlət orqanların məsuliyyətli olması, hesabatlı olması üçün belə etiraz aksiyalarına da ehtiyac var. Azərbaycan hakimiyyəti indiki fəaliyyəti ilə həmişə konstitusiya və sərbəst toplaşma azadlığı haqqında qanuna
hörmətsizlik nümayiş elətdiribdir. Azərbaycan hakimiyyəti buna son qoymalıdır. Azərbaycan hakimiyyəti Azərbaycan vətəndaşlarının bu fundamental hüquqlarına hörmət eləməlidir. Və indiki halda yenə deyirəm ki, Azərbaycan Demokratiya Rifah Hərəkatının da bu müraciəti qanuna müvafiq olaraq cavablandırılmalı və bizə bunun üçün müsbət cavab veriləndən sonra hətta şərait də yaradılmalıdır. Yenə hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu şansı qaçırmamalıdır, bir daha dəyərləndirməlidir. Güman edirdim ki, indi bu günləri cavab olacaq. Yenə də Bakıda işin son olmasına baxmayaraq belə bir cavabı əldə edə bilmədik. Yəqin ki, birinci gün bununla bağlı biz məlumatı yeniləyib dinləyicilərə çatdıracağıq. Yəni biz Azərbaycan Demokratiya Rifah Hərəkatı olaraq bir daha demək istəyirəm ki, 19 noyabr saat 15-dən 16-ya qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında, yəni Nizam metrosunun yaxınlığında yerləşir bu ana heykəlinin arxasında, azad ana heykəlinin arxasında, azad qadın heykəlinin arxasında və biz orada Azərbaycanda uşaq pulları bərpa olunsun, pensiya yaşı artırılması dayandırılsın və azaldılsın və eyni ilə də həm də hesab edirik ki, pensiyalar və sosial müavinatlar qaldırılsın tələbləri ilə Azərbaycan Demokratiya Rifah Hərəkatının piket formatında etiraz aksiyasını təşkil edəcəyik. Bayaq əslində bu məsələyə indi demək istəyəcəyim məsələyə siz toxundunuz. İlham Əliyevin həmin o məşhur sözünə ki, mənə müraciət edin yerlərdə müşahidə etdiyiniz zəyintilərlə bağlı. Mən bu yaxınlarda Kommersant qəzetinin, Rusiyanın Kommersant qəzetinin bir həmin yeni layihəsi var siyasi liderlərlə bağlı. Orada İlham Əliyevin bir frazası yadıma düşdü. O deyirdi ki, biz köhnə yıpranmış, nə bilim, nə iyi verən, naftalin plan iyi verən müxalifətin təkliflərini dinləmək istəmirik. Yeni müxalifət olmalıdır Azərbaycanda. Yəni, müxalifətdən gələn siqnalları qəbul eləmək fikrimiz yoxdur. Yeni müxalifət deyəndə özlərinin cib müxalifətini nəzərdə tuturlar. Bayaqla proqramın əvvəlində mən elan etdim ki, o da prezident aparatından paket maaşları hələlik dondurulub bir son təftişə qədər. Vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatları iflic vəziyyətinə salınıb, onlar uzun müddətli və davamlı təqib altındadırlar. Amma o QHT-lər də ki, hökumətin fondundan maliyyələşir, onlar əlbəttə gizli işlərlə məşğuldurlar. Heç bir ölkədəki real situasiyanın təhlili ilə, analizi ilə məşğul deyillər. Media ölkədən qovulub, çıxarılıb, yerində qalan, mən maraqlı bir fakt deyəcəm, bu günlərdə Bakıda bir yağış yağdı bir müddət bundan əvvəl, yenə o küçələr sel suları ilə doldu. Bu, əlbəttə, yerli saytlarda, filanlarda şəkillər filan qoyuldu ki, Bakıda yenə belə bir yağışçılıq oldu. Prezident aparatından gələn göstərişə görə, bir neçə saat sonra bütün saytlardan o görüntülər və məlumatlar yığışdırılıb, adamlara, yəni qəzetlərdə, saytlarda işləyənlərə deyiblər ki, ümumiyyətlə negativ görünə biləcək informasiyaları yaymamağa çalışın, yaymamağa üstünlük verin, bu qadağandır. Belə olan halda, siz o bir baxımdan toxundunuz məsələyə ki, şəffaflıq yoxdur. Zatən, çünki nəyin necə harada olacağını müqayisə edib, insanlar məlumat verə bilməzlər. Amma bir də informasiya mənbələrinin özünü ya ignor etməklə, ya iflic etməklə İlham Əliyev kimlərdən gözləyir bu xəbəri? Trollarından mı, özünün stuqaşlarından mı, agenturasından mı? Bilmirəm, nəyi nəzərdə tuta bilər ciddi dövlət adamı? Bilirsiniz, Qənimət bəy, kifayət qədər belə xəbərlər mətbuatda dərc olunubdur. Baxmayaraq ki, ölkədə azad mətbuat yoxdur, amma müstəqil vətəndaş cəmiyyəti yoxdur. Amma həm beynəlxalq mətbuatı qaldırsalar, deyək ki, Azərbaycanın pul yanmaşından tutmuş, Azərbaycanda lobbiçili fəaliyyətinə dəstənən vəsaitlərə qədər. Həm də daxildə kifayət qədər mən hesab edirəm ki, məsələn, məlumat. Məsələn, götürək elə əhalinin sonunda siyahi alınması. 23,2 milyon manat vəsait ayrılmışdı. Bu yaxınlarda da jurnalistləri mükafatlandırıblar, bilməm, xəbəriz oldu yoxsa yox. Deməli, bunlar müsabiqə elan ediblər ki, əhalinin siyahi alınması ilə bağlı ən yaxşı yazı mükafatlanacaq və birinci yerə 1000 manat, iki dənə ikinci yerə 700 manat, eyni zamanda 3 dənə də 3-cü yerə 500 manat, yerdə qalanda 10 dənə həvəsləndirici 200 manat mükafat veriblər. Təxminən belə deyək də 23,2 milyon manatdan belə götürəndə
səhv eləmirsə 4900 manat vəsaiti xərcləyiblər jurnalistlərə ki, bunu yazın, tərifləyin. Və onlar da ki, 28 dənə yazı yazıblar, ondan da 18-dini belə mükafatlandırdılar. Halbuki bununla bağlı qəzetlər də yazdı, müzakirələr də getdi, sorğular da keçirildi ki, əksəriyyət təsdiq elədi ki, bizim qeydiyyat almayıblar. Yəni ki, bu qədər pul ayrıldı, bizi saymayıblar. Ya bu korrupsiyadır da, gedin araşdırın da. Bu nətər Dövlət Səsi Komitəsi xalq görə-görə onu saymır və sabah da deyir ki, mənim ölkəmdə də ki, inflyasiya bu səviyyədədir və yaxud da yoxsulluq o səviyyədədir, işsizlik bu qədərdir. Kim inanacaq buna? Hamı bilir ki, sənin rəqəmlərin saxtadır. Hamı bilir ki, sənə bu məqsədən ayrılan pulları mənimsəmisən. Və siqnaldır da, getsinlər araşdırsınlar. Yəni ki, bunu tək biz demirik ki, bunu xalq deyir. Kifayət qədər elə deyərdim ki, bununla bağlı hətta özlərinin mətbuatında sorğular dərc olunubdur, yazılar dərc olunubdur. Düzdür, indi tərifləyənlər də var, ona sözüm yoxdur. Təbii ki, başqalar da var da. Diqqət yetirmirlər. Və indiki halda elə bir kanal da yoxdur ki, onu ona çatdırsınlar. Və mən bilirəm ki, hər gün prezident aparatına yüzlərlə adam gedir. Prezident aparatının qarşısında hər gün gedib orada elə bir reportaj hazırlamaq. Bəs edir ki, görəsiniz ki, insanlar hansı problemlərlə gəlirlər, o problemlərin hansını həll elədilər ki, qaldı indi kimsə rayondan götürüb aparata zəng eləyəcək ki, mən belə bir şey aşkar eləmişəm və onu qeyd alıb gedib araşdıracaqlar. Əvvəla bu prosesdə xalqın iştirakını, ictimai iştirakçılığı artıran institutlar yoxdur. Siz adını çəkdiniz, azad mətbuatdır, eyni zamanda deyək ki, sosial audit məsələsi. Məsələn, dövlət büdcəsindən vəsait ayrılır tikinti üçün və gedirlər yol çəkirlər hansısa bir ərazidə. Və hansısa bir rayonda, hansısa bir bölgədə, orada onun sosial adətini aparacaq vətəndaşlar icma şəkilində prosesə cəlb oluna bilərlər. Mən bir dəfə demişdim, bir dəfə təkrar edirəm. Bir dəfə mən bələdiyyə proqramı çərçivəsində çoxdan getmişdim Lerikə. Orada mənə dedilər ki, gəlin gedək bizim məktəbimizə baxın. Bizim məktəbi təzə tikiblər, amma məktəbin yuxarıdan o fundamenti olmadığına görə məktəb sürüşür yerində və yuxarıdan o qoyulan panel yoxdur. O görsənir ki, bir balaca sürüşsə düşəcək. Ola bilər ki, o dərs vaxtına düşsün, ola bilər ki, dərs vaxtı olmasına düşsün, Allah uzaq eləsin, yəni dərs vaxtı düşməyini. Hə, dedilər ki, bunu təzə tikiblər, amma məktəb tikəndə fundamentin qazmayıblar. Dedim, siz gördünüzmü qazmadılar? Deyir, əlbəttə ki, biz də gördük, kənardan müşahidə edirdik. Deyirəm, bəs yaxşı, bu məktəb sizə qalır, o tikənlər də çıxıb gedirlər, niyə gedib etiraz eləmədiniz? Bilirsiniz, xalq özü də görür ki, bunun bir əhəmiyyəti yoxdur, illərlə görə-görə gəlibdir və bundan sonra da mən hesab eləmirəm ki, bu müraciətlə adamlar gedib sosial audit aparacaqlar və yaxud da belə faktları toplayıb təqdim edəcəklər. Faktı kimdən təqdim edirsən? Əgər kimləsə şikayətin varsa prezident aparatına, sonra həmin şikayəti göndərirlər həmin adamın üstünə ki, buna tədbir gör. Yəni, sənin şikayətini, sənin şikayət etdiyin adama göndərirlər. Gör, özü-öz haqqında qərar çıxaracaq və yaxud da özü-öz tabiçiliyində olan adam haqqında qərar çıxaracaq. Əgər istəyirsənsə, birinci müstəqil məhkəmə hakimiyyəti olmalıdır. Azərbaycanda məhkəmələrin son vəziyyətini bu siyasi anksiyalar çılpaq şəkildə göstərdi ki, apellyasiya məhkəməsi 15 sutka iş almış adamın işini yüngülləşdirmə əvəzinə hələ üzərinə bir 15 sutka da qoydu. O cümlədən Seymur Həzinin də və digər bizim dostların da. Yəni ki, bu analoq olmayan bir şeydir həqiqətən. Yəni, bu Azərbaycan məhkəmələrində sən müstəqillik imkanları yoxdur. İnsanlar şikayət etmirlər ki, onsuz da qərarları kimin pulu çoxdursa onun xeyrinə çıxaracaqlar və yaxud da yuxarıdan kimi tapşırdılarsa ona uyğun qərar verəcəklər. Sonra da deyirsən ki, bu bir sistem olmalıdır. Burada institutlar olmalıdır. Vətəndaş cəmiyyəsi, azad mətbuat, müstəqil məhkəmə. Yəni, bunlar işləməlidir. Yoxsa xalq özü hərəsi bir məktub yazıb prezident aparatına və yaxud da Heydər Əliyevin Fəxri Xiyabandakı məzarına göndərməli deyil ki, və yaxud da heykəlin qabağına aparıb qoymalı deyil ki, bu institutlar işləmir deyil, bu vəziyyət yaranıbdır. Bunlar bunu təhlil edib, nəticə çıxarmaq əvəzinə yenə də başlayırlar ki, bizim dediklərimiz qara yaxmalardır. Bilirsiniz, nə qədər mən təkliflər yazmışam, indi də yazıram, valla diqqətə götür məsələrdə, elə sosial şəbəkələrdə ictimailəşdirirəm, rəsmi olaraq təqdim eləmişəm, paket şəklində, proqram şəklində, konsepsiya şəklində. Bir dəfə də olsun çağırıb deməyiblər ki, bizi maraqlandırır bunun icrası, gəlin bir yerdə müzakirə eləyək. Yəni ki, bundan sonra da ümumiyyətlə bunu gözləməyə dəyməz. Və bu kadr məsələsinə də mütləq istəyirəm sizlə toxunaq, Qubad bəy, bu son icra başçıları planları ki, dəyişdi.
Əlbəttə, onların bir çoxunun yeri dəyişdi. Bir-iki yeni proteksiya halları oldu ki, Eldar Əzizovun kürəkənin deyəsən bir ayını icra başlıq qoydular, sonra Kənd Təsərrüfat Nazirinin xalası olun qoydular, Xaçmaza icra başçısı. Əvvəllər də olub belə bir şey və hər dəfə də bu cür belə deyək, kadr yer dəyişmələrini islahat adı ilə sırmaq istəyiblər cəmiyyətə. İqtisadiyyatın və idarə etməyə indiki baxışların fonunda bu kadr dəyişikliklərini kadr islahatı kimi qiymətləndirmək olarmı, mümkündürmü? Bir məna şəkildə yox. Yəni, nəyə görə yox, mən onu fikrimi əsaslandırım. Əvvəla islahat yer olmalıdır ki, orada kadrlar çox şeyi həll eləməsin. Yəni, kadrların səlahiyyətləri geniş olmasın ki, rüşvət alsınlar, kadrlar hansısa bir qərarların qəbuluna təsir göstərməsinlər. Sistem el olmalıdır ki, kadrlar sadəcə olaraq orada icraçı funksiyasını yerinə yetirməlidirlər və orada sistem elə qurulmalıdır ki, məsələn, mən demişəm və təkrar edirəm, Allah rəhmət eləsin Vurğun bəyə, test sistemi quruldu, Vurğun bəy onun banisi, yaradıcısı, ilk sədr oldu, amma Vurğun bəydən sonra, deyək ki, bugün Mələkə Abbaszadədir, test sistemi dəyişmədi ki, yenə də həmin sistem işləyir və fayda verir. Və indiki halda artıq kadrın kim olması, sabah Mələkə Abbaszadə olmasın, başqası olsun, bu sistemdə hansısa bir dəyişikliyə gətirib çıxarmalı deyil. Əslində belə olmalıdır. Əslində buna islahat deyərəm ki, bu islahatdır. Amma indiki halda sən köhnə sistemi saxlayırsan, köhnə davranışlar, köhnə münasibətlər, köhnə oyun qaydaları və bunun da müqabilində yeni kadr göndərirsənsə, bu heç nəyi dəyişməyəcək. Bu çadır olaraq bir kadrın başqası ilə əvəzlənməsi deməkdir. Ola bilər ki, indiki kadr əvvəlki ilə müqayisədə az rüşvət alacaq. Ola bilər ki, indiki kadr əvvəlki ilə müqayisədə daha, belə deyək ki, çox çalışacaq ki, xalqla təmasa geçsin, müzakirələrdə iştirak edəsin, daha inzibatçılıqdan imtina eləyib özünü xalqla münasibətlərini, davranışlarına müəyyən mənada yenidən baxacaq, amma o da müvəqqəti xarakter daşıyacaq. Çünki sistem onu qaytaracaq, yenə fırlayacaq əvvəlki vəziyyətə, əvvəlki kadrın durumuna və bir neçə ay bu müşahidə oluna bilər və bu da islahat deyil, islahat çünki uzun müddətli dövrə hədəflənməlidir və islahat normaları dəyişməlidir, islahat sistemi dəyişməlidir, sistemi dəyişə bilməsə də sistemi düzəltməlidir. Amma bu icra hakimiyyətləri sistemi özdə yerli səviyyədə, bunu düzəltmək üçün orada fiskal, inzibati mərkəzsizləşdirmə islahatı aparılmalıdır, əks mərkəzləşdirmə islahatı. Ondan sonra artıq hansısa bir kadrın orada iştirakı, hansısa bir kadrın orada təyinat alması nəyəsə dəyişə bilər. Amma indiki halda görürsən ki, kadrların özünü seçim üçün meyarlar da bizə bəlli deyil. Nəyə görə o kadrı seçdilər? Sonradan bəlli olur ki, əslində meyarlar bəllidir. Çünki filan kəsin qohumudur, Bəhmən kəsin yaxınıdır, oğludur və biri Kənd Təsərrüfatı Nazirinin xalası oğludur, birisi də ki, Bakı Şəhər İcra Hakimiyyətinin başçısının kürəkənidir. Yenə də nepotizm, yenə də qohumluq, yenə də regionçuluq çıxıb önə və bu baxımdan da əvvəllər atalarının idarə elədiyini indi övladları davam etdirəcəksə, bunların xalqın hər hansı bir gözləntisi ola bilməz. Yenə bunu mən islahat kimi təqdim edə bilmərəm, çünki yenə deyirəm ki, islahat sistem dəyişikliyidir, ən pis halda sistemin düzəlməsi deməkdir, islahat yeni münasibətlərin yaranması deməkdir, eyni zamanda yeni normalar, oyun qaydaları və davranışlar deməkdir. Məsələn, o kadrın təyinatı, baş nazir dəyişdi, hansı davranışlar, yeni davranışlar ortalığa qoydu. Baş nazir ilə yenə də öz kabinetindən çıxmır və indiyə kimi görmüşüm ki, məsələn, hətta büdcə müzakirəsində mən baş naziri görmədim, bəlkə bilməyəm, siz görmüşsünüz yoxsa yox. Yox, əslində yeri gəlmişdən deyim ki, yadıma düşmürdü, onu qeyd edeyim ki. Büdcə müzakirəsini heç ictimailəşdirmək də niyyətində deyirlər. Mən baxıram, məsələn, bir video tapa bilmirəm ki, adamların dilindən eşidim ki, onlar orada nədən danışır. Ümumiyyətlə, baxıram, dünənləri bir nəfər deputat birinci səfərdə onun adına rast gəlirdim, Şahin Abbasov idi, nəydi, belə bir adı soyadı var idi. O büdcə müzakirəsində danışır ki, Azərbaycanda gedirlər dietada qalmaq üçün həkimlərə və həkimlər onlara düzgün təyinat vermirlər. Sonra insanlar sağlamlıq problemi ilə rastlaşırlar. Mən bilmədim, doğrusu büdcə ilə onun arasında. Tanıseyin Kazımı da danışmışdı. O büdcənin əsil elə təqdimatını o vermişdi. Doğrusu çox yaxşı vermişdi. O göstərmişdi ki, onun danışığı nətərdir, bizim büdcəmiz də o vəziyyətdədir. Əslində, o baxımdan onun danışığını təqdir edirəm. Nə qədər çox danışsalar, bir o qədər yaxşı deyib danışsınlar. Amma bu danışanları son zamanlar, sırada Xanuseyn Kazımlının videosu yayılandan sonra
büdcə müzakirələrinə bağlı video yoxdur. Baxın, AzTV-də yoxdur, İctimai Televiziyada yoxdur. Ümumiyyətlə, parlamentin səhifəsində yoxdur. Yalnız belə parlament müxbirlərinin yazıları var. Birbaşa video vermirlər ki, birdən ikinci xanım Hüseyin Katımlı da çıxar. Bir abur olaraq, onsuz da bir aburçu vəziyyətə düşmüşük. Valla, nə bilim, biz gülürük, amma gülməli bir şey yoxdur. Çox ağlamalı vəziyyətdir. Əlbəttə, fəciədir. Gəlinirsiniz Avropada, mən Amerikada. Bunları görürsən, necə yaşayırlar, necə davranış sistemi var, necə münasibətlər var. Nə qədər irəli gediblər, biz niyə geri qalmışıq, biz hansı təfəkkürlə yaşayırıq. Və açığı deyim ki, o qədər adam özü bu müqayisələrdən sonra məyus olur. Və digər bir tərəfdən də fikirləşirsən ki, bu ömür də bir qısadır da. Bunun da belə bir uzun müddəti yoxdur ki, deyəsən ki, bugün bizim o ziyalılar kimi ehtiyac yoxdur. Bir neçə ildən sonra başlayaram, qoşularam sizə. Amma hərəsinin 70-75 yaşı var, bəzinin 80 yaşı var. İndi neyək, nə bilək ki, sabahına baş verəcək. Heç olmasa övladlarımız üçün, gələcəyimiz üçün bir iş görək. Valla, mən indi uşaq məsələsini, uşaqların büdcəsi ilə bağlı, uşaqların pulu ilə bağlı o qədər təkliflər verdim ki, diqqət almadılar. Sonra fikirləşdim ki, bəlkə bu fikir keçirək, bəlkə bunlar fikirləşələr ki, bu təklif verilir, bunu nəzərə almıramsa, heç olmasa bu piketdə deyilənləri mətbuat yazsın, bəlkə bunlara nə iləsə təsir eləyək. Doğrusu, bu qədər ölkə geri gedir həm texnoloji baxımdan, iqtisadi baxımdan, iqtisadi tərəqqiyyat çıxış baxımdan. Yəni ki, çox geridə qalmışıq və elə bir vəziyyət yaradıblar ki, bu vəziyyətdə də çox təəssüflər olsun ki, xalqın, belə deyim ki, lazımı səviyyədə səfərbər olunmaması ki, bizim də dediklərimizin gücünü, təsirini azaldır. Və ona görə də yenə də söz xalqındır bizim. Təbii ki, bu dediklərimiz deyil, əsasən onların maariflənməsi üçündür. Bilsinlər, ölkə nə vəziyyətdədir, gülməli deyil, ağlamalı vəziyyətdədir. Hələ bundan da acınacaqlı vəziyyətə düşəcək, çünki bu idarəçiliyin başqa məntiqi nəticəsini gözləməyə dəyilmir. Ay, hörmətli dinləyicilər, əziz tamaşaçılar, bilin ki, həqiqətən siz nə çəkirsiniz, mən nə qədər şeylər bilirəm. Başımda nə qədər rəqəmlər var, o büdcəni oxuyuram, təhlil edirəm, görün mən nələr çəkirəm ki, görün mən biləndə ki, bu pullar hansı ki xalqın rifahına getməlidir, bizim uşaqların sağlamlığına, təhsilinə, savadlı böyüməsinə, müasir tələblərə cavab verən kadr kimi yetişdirilməsinə sərf olunmalıdır. Gör o pullar necə gedir, hara gedir və nə qədər dövlət büdcəsindən oğurluq var, talançılıq var, dəhşətdir. Yəni, bu büdcə sizin büdcənizdir, bu büdcə bizim büdcəmizdir. Biz bunu idarə eləməliyik, biz bunun qərarlarına təsir eləməliyik. Ölkəni də vəziyyətə gətiriblər ki, parlamentdə gülüş obyektinə çevrilibdir. Parlamentdə bu büdcə istiqamətində heç bir təsir imkanına malik deyil. Büdcə də olub hökumətin daxili işi. Onu da parlamentə nəyə göndərirsiniz? Mən elə o gündə deyirəm ki, Maliyyə Naziri ilə birbaşa aparsın, versin prezidentə, prezident onu imzalasın. Çap eləyin, deyin ki, bizim büdcəmiz budur da. Yalandan nə onu çıxarırlar? Ay, parlament müzakirəsidir, büdcədə nədir? Bir alternativ fikir yox. Bir müstəqil təklifləri dəyərləndirən yox, nəzər alan yox, xalqı eşidən yox, xalqın ehtiyaclarını qiymətləndirən yox ki, büdcədə nəzər alaq ki, hansı məsələ prioritet olar, çünki bunu xalq istəyir. Əksinə, xalq istədiyinə bir mənalı şəkildə yalnız gələn üçün demirlər, deyirlər ki, yaxın 5-10 ildə bu olmayacaq. Yəni ki, hələ bundan sonra 5-10 ildin qərarını da verirlər. Qubad bəy, dəyişikliklərdən söz düşmüşkən, İlham Əliyev bu təzə bir partiya icra başçılarının ki, qəbul elədi və yeri gəlmişəm, mən maraqlı gəldi. Deyəsən, Putinlə son təəssüratların dəyişdirilməsi prosesi də deyə bilərəm, amma köynəkdə son zamanlar qəbul eləyir. Əvvəllər belə tərzi yox idi. Amma önəmli deyil, əlbəttə. Kostümdə də olar, köynəkdə də olar. O, belə bir ifadə işlətdi ki, mən bilmədim, son icra başçılarına nə aidiyyət var o sözün, bir qədər siyasi bəyanat idi ki, Azərbaycan demokratiya və insan haqları sahəsində xeyli inkişaf edib, irəli gedib. Mən ha illah elədim özüm üçün, ən azı müəyyənləşdirim ki, bu bəyanatı İlham Əliyev orada kimə verir? Həmin icra başçılarına, Azərbaycan xalqına, yoxsa ölkənin xaricindəki mümkün və real və ya real əməkdaşlarına, partnyorlarına. Nə idi bu? Əslində, orada deyilən mesajların çoxu icra başçılarına ünvanlanmamışdı və daxili ictimaiyyət üçün, daxili rəy üçün və özünün təbliğatı üçün həyata keçirilir. O cümlədən köynəkdə oturmaq, o da bir işgüzar belə deyək ki, forma təqdimatıdır. O baxımdan əvvəlkindən də fərqlidir. Onu da göstərmək istəyirlər.
İndiki halda hesab edirəm ki, sırf bu məsələdə ki, insan haqları ilə bağlı, demokratiya ilə bağlı deyilənlər ümumiyyətlə özü də bilir ki, yanında oturanlar da bilir ki, doğru deyil və onlar özləri də inanmırlar təbii ki. Məsələn, mən düşünürəm ki, onların bir çoxları orada eşitdiklərinin çoxuna, bəlkə də daxillərində təbii ki, daxillərini oxumaq mümkün olsaydı biz onu ya da müzakirə eləyərdik. Daxillərində deyirlər ki, bu nə danışır, bunlar hamısı yalandır. Özləri də bilirlər ki, deyilənlərin ümumiyyətlə doğruluğu yoxdur və indiki halda kimi inandırmaq olar ki, Azərbaycan insan haqları və demokratiya sahəsində yüksək vəzifədədir, yüksək səviyyədədir, qorunur bu məsələlər. Azərbaycanda adi, fundamental konstitusion hüquqlara bilə əməl olunmur və bu günləri deyək ki, 50 nəfərin piket keçirilməsi nə böyük hakimiyyət üçün təhlükədir. Azərbaycan hakimiyyəti qorxur, çəkinir, narahatdır ciddi şəkildə. Ona görə belə bəyanatlarla tez-tez çıxış eləyir və özləri güya çalışırlar ki, kimsə inandırsınlar ki, xarici deyək ki, izləyiciləri və yaxud da daxildə müəyyən bir avam mütü insanlar var ki, indiyə qədər də hesab edirlər ki, hə, prezident yaxşıdır, ətrafı pisdir. Onlara çatdırır bu mesajları. Amma istənilən halda mən hesab edirəm ki... O gün dinləmədiniz, bir nəfər çıxmışdı bizim efirdə, deyir ki, 98% deyirdi pisdir. Pisdir deyil, söhüşlə deyirdi. O 2% də belə saymaq istəyirdi ki, bunlar yaxşıdır. Dinləməmişsiniz ki, Mən onu dinləməmişəm, amma mən bilirəm ki, Sosial Tədqiqatlar Mərkəzi sorğu keçiribdir. Yəni, mənim də sorğu nəticələrindən məlumatım var. Sosial Tədqiqatlar Mərkəzinin sorğusu göstəribdir ki, ölkədə vəziyyət həqiqindən çox ağırdır. Bu, daxili sorğudur, daxili istifadə üçün, xidməti istifadə üçündür. Və bu, bütün bu, belə deyək ki, personajlar, qəbul, davranışlar, təqdimatlar hamısı ona yönəlibdir ki, nə qədər mümkündürsə, deyək ki, bu rəyi dəyişsinlər. Əvvəla hesab edirlər ki, minimum əyəbdi ilə, minimum pensiyalarla, bu vaxtı keçmiş kredit borçlarının silinməsi ilə sosial elektoratı özlərinə tərəf çəkəcəklər. Amma bilirsiniz ki, Azərbaycanda xüsusilə də az təminatlı təbəqə, yaşam şərtləri pis olanlar, günü gözaranı həddindən çətin olanlar, İlham Əliyev bundan sonra onlara can da desə, zəhrimar eşidəcəklər. Çünki onlar istənilən halda hesab edirlər ki, bunun əsas səbəbi hakimiyyətin qalmasıdır. Hakimiyyət dəyişməlidir. Nə qədər bu hakimiyyət var, nəsə düzələn deyil. Amma istənilən halda bunlar hələ bir qrup da var ki, inanır da. Bir qrup da var ki, hesab edir ki, onsuz da azadlıq vacibdir. Heç olmasa mənə yemək olsun, mənə iş olsun, mənə sosial təminat olsun. Özə bir qrup, mən sizə deyim ki, belə dövlətə çox bağlıdır. Və istəyir ki, hamısını dövlət eləsin, heç özü də heç nə eləmək istəmir. Onlara ünvanlanmış mesajlardır və o da onlar real gələk həmin o Sosial Tədqiqatlar Mərkəzinin sorğusu göstərdi ki, bu paket, sosial paket birinci mərhələ, ikinci mərhələ təqdim eləyiblər. Ciddi şəkildə elektoratın hakimiyyətin xeyrinə dəyişməsinə gətirib çıxarmayıb. Ona görə də hesab edirlər ki, uşaq pulunu da versək, yenə də bizi dəstəkləməyəcəklər. Bəli başdan deyirlər ki, pulu uşaq puluna verincən gedərəm, şişirdilmiş layihələrə yönəldərəm, oradan heç olmasa oğurlayıb özümü, kapitalımı artıraram da. Yəni ki, bu iki seçimdən özlərinə sərf eləyənə üstünlük verirlər, nəinki xalqa sərf eləyənə. Mənə elə gəlir ki, bir səbəbi də uşaq puluna imtinanın budur. Amma yenə də düşünmürəm uşaq puluna imtina olunubdur. Hesab edirəm ki, xalq istəsə ala bilər, uşaq pulunu da ala bilər. Yəni ki, bu xalqın istəyindən asılıdır və xalqımız bilsin ki, heç kəs ona evdə oturanda gəlib qapısını döyməyəcək ki, səni təbrik edirəm, muşluğumu ver, uşaqların üçün ayda 100 manat verəcək bundan sonra. Yəni, bunu da bilsinlər də, belədir. Əslində, bu da maraqlı mayaqdır. Maraqlı mayaqdır ki, Sosial Təminat Naziri məhz 100 manatdan danışdı. Mənə də gəlir ki, ictimai tələb o və ondan yuxarıda olmalıdır. Doğrudur, doğrudur. Bir halda gözləri minimum müəyyənləşdiriblər. Bizim uşaqlarımız uşaq pulu almaq səviyyəsində deyirlər. Yəni ki, bunu biz özümüz üçün də eləmirik ki, deyək ki, uşaq pulu verəndə sabah da bizim ailəmizə bir 100 manat pul gələcək. Elə bir marağımız, məqsədimiz yoxdur, hörmətli dinləyicilərimiz. Və bizim əsas marağımız odur ki, həqiqətən bizim uşaqlarımız gedib pambıq tarlalarında, pambıq yığmasında, gedib svetforlarda dayanıb maşının şüşəsini təmizləməsinlər. Eyni zamanda maşın parklarında dayanıb, deyək ki, maşın təkərlərini qaratmasınlar, gidib restoranlarda ofisiant işləməsinlər. Yəni, mən uşaq əməyini görmüşəm, küçələrdə uşağı görmüşəm, rayonlara gedəndə tarlalarda uşağı görmüşəm.
Həqiqətən mən istəmirəm Azərbaycan vətəndaşı belə olsun. Biz hamımız uşaqları sevirik və sizin uşaqlarınız da bizim uşaqlarımızı da. Söhbət yalnız öz uşaqlarımızdan getmir ki, indi uşaqlarımız biz yaxşı təhsil alırlar, təhsillərini davam etdirirlər. Amma Azərbaycan bu günləri bütün cəbhələrdə qələbə qazanmaq istəyirsə, o cümlədən Qarabağda da qələbə qazanmaq istəyirsə, ilk növbədə savadlı və yeni müasir gənc nəsli yetişdirilməlidir. Özə mən sizə deyim ki, bu müstəqillik dövründə doğulanların sayı artıq 3,5 milyon nəfəri keçibdir. Yəni, bu az deyil. Bu günləri o müstəqillik dövründə doğulanların heç bir sovet təfəkkürü yoxdur, düşüncəsi yoxdur. Sadəcə olaraq, bəzi ailələr onsuz da o qədər mühafizəkardırlar ki, elə öz təfəkkürlərini, uşaqlarını öyrəşdiriblər, amma kifayət qədər Azərbaycanda potensial var ki, biz ölkədə yeni nəsil yetişdirməklə bu problemlərimizi həll eləyək. Qarabağla da bağlı, sosial məsələlərlə də bağlı, təkcə ölkəmizin reputasiyası ilə də bağlı. Bu baxımdan yəni, edə biləcəyimiz çox şey var. Gəlmişkən elə bu kontekstdə bir nəfər izləyicimiz yazıb ki, ölkənin strateji inkişaf proqramı belə yoxdur, ona görə də uşaq pulunun ödənilməsi haqqında söhbət belə gedə bilməz yəqin ki. Kədərli nəticə. Təbii ki, onlar fikirləşirlər ancaq yaxın 2 ay necə olacaqdır ki, bu ili başa vursunlar. Sonra fikirləşəcək ki, dışdan necə çıxacaq. Yəni, bunlar çox yaxın bir məsafəni düşünürlər. Çünki uzaq görən heç bir strategiya yoxdur, konsepsiya yoxdur, düşüncələr yoxdur. Yol xəritələrinin əllərində bayraq edirlər, o da gələnlər başa çatır da. Yol xəritələr bilirsiniz də 2020-ci ilə qədərdir. Yəni ki, 2020-ci ilə qədər əsas fəaliyyətlər idi. Güya indi yol xəritəsi elan edəcəklər ki, 90% həll olundu, icra olundu. Əlbəttə, yəni ola bilər ki, yerinə yetirilməsin. Necə əhalini siyahıya aldılar, saydılar 100% yol xəritəsində elə icra edəcəklər. Təşəkkürlər, Qubad bəy, çox sağ olun.